Sinif sosial həyatın canlı bir hissəsidir. Şagird isə sinif həyatının obyekti deyil, subyektidir. Müəllim isə sinifin nəbzini tutan həkim, qaydalara uyğun yaşamağın qayğısına qalan hakim, sinifdə harmoniya və ahəngdarlığı təmin edən orkestr dirijordur. Təcrübənizə rast gəlmişsiniz ki, bəzi hallarda siniflərdə müəllim dərs deyən müəllimlərin bəziləri digərlərindən sinifi daha yaxşı idarə edirlər. Bəzən də müşahidə edirik ki, müəllimlər dərslərdə şagirdlər özlərini bəzi müəllimlərin dərslərində fərqli aparırlar. İndi mən sizdən xahiş edəcəm ki, ekranda görünən 5 sual əhatəsində düşünəsiniz və öz fikirlərinizi mesaj bölməsində qeyd edəsiniz. Yəni, niyə bəzi müəllimlər sinifdə vaxtın necə keçdiyini hiss etmədiyi halda digərləri hər zaman saata baxırlar? Bəzən görürsünüz ki, şagirdlər üçün vaxt keçmir, onlar davamlı olaraq dərsin bitmə saatını gözləyirlər. Sizcə buna səbəb nədir? Fikirlərinizi qısa, lakonik şəkildə mesaj bölməsində yazmanızı xahiş edəcəm. Məncə, hər şey planlaşdırmadan asılıdır. Xəyalə xanım yazıb, dərs maraqlı qurulmuyor. Aha, başqa hansı səbəblərdə ola bilər? Sinifi ələ ala bilməyən müəllimlər dərsi yola verir. Müəllim təşkilatçılıq qabiliyyətindən asılıdır. Öyrətməyə həvəsli deyillər. Çünki müəllim özü öyrətməyə maraqlı deyil. Çünki gündəlik tutmurlar. Müəllim öz ixtisasına qarşı sevgi duymur və kifayət qədər biliklərə malik deyil. Müəllim dominant rol oynayır. Mən öz təcrübəmdən belə fikrə gəlmişəm ki, Ülkər xanım yazıb ki, çox savadlı, müəllim çox savadlı ola bilər, amma metodika yoxdur. Əsas həvəs olmalıdır, sonra bilik, sonra isə maraq. Cəfər müəllim yazıb ki, öyrənmə və öyrətmə iştahası zəifdir. Gülnar Allahverdiyeva qeyd edir ki, müəllim dərsi düzgün idarə edərsə, heç bir şagird mənfi davranış göstərə bilməz. Dərsi düzgün idarə edərsə. Elxan müəllim qeyd edir ki, çünki müəllimlər dərsi maraqlı keçmirlər. Daha sonra dərsin lideri deyillər. Siz dəvəni, Aygül xanım yazıb ki, siz dəvəni su içməyə məcbur edə bilməzsiniz, amma onu susadaraq, onu özünün könüllü şəkildə su içməsinə gətirə bilərsiniz. Könül xanım yazıb, dərsdə öncədən hazırlaşmayan müəllim həvəssiz olur və gözü saatda qalır. Əgər axşamdan yeni dərs üçün maraqlı dərs qura bilirsə, o zaman özü üçün də, uşaqlar üçün də həvəsli yadda qalan dərs keçə bilər. Arzu xanım qeyd edib, xarakter məsələsidir və peşəkarlıq lazımdır. Məncə peşələrini sevməlidirlər ən əsası. Müəllimdə şagirdə dərsə gələndə öncədən bilməlidir ki, bugün nəyi birgə əldə edə biləcəklər. Əla. Müəllimdə peşəsində maraq olmalıdır, bunu artıq qeyd ediblər. Dərsdə görməyə iş yoxdur, iş görəndə heç vaxtı çatdırmaq olmur. Onlar isə əziyyət çəkib iş görmək və ya gördürmək istəmirlər, İlhami müəllimə yazıb. Və bir neçə fikir yenə alaq, dərsdə yaradıcı yanaşma yoxdur. Çox sağ olun fikirləriniz üçün. İndi proses boyu bunların qeyd olunan fikirlərin nəzəriyyə ilə nə qədər üst-üstə düşdüyünə baxacaq. Sinif nədir? Sinif təhsil fəaliyyətlərinin həyata keçirildiyi ümumi yaşayış sahəsidir. Şagird həyatında sinif mühiti, ailə mühitindən sonra ikinci dərəcəli əlaqələr və dostluqlar qurulan məkandır. Bununla belə sinif otaqları həm də birgə yaşamaq imkanları və qaydalarının, müxtəlif baxış və fikirlərə hörmətin, birgə iş görmək, əməkdaşlıq etmək vərdişlərinin qazanıldığı sosial məkanlardır. Elə isə gəlin baxaq, bəs onda idarə etmə nədir? İdarə etmə ümumi məqsədə çatmaq üçün mövcud insan resurslarından, həmçinin digər resurslardan səmərəli istifadə etməkdir. Başqa sözlə, insan və maddi resurslar vasitəsilə müəyyən məqsədin həyata keçirilməsi aktıdır. Sinif baxımından nəzərinə keçirsək, idarə etmə nədir? İdarə etmə insan resursunu təşkil edən, sinifdə öyrənənləri və maddi resursları təşkil edən bütün alət və avadanlıqları sinifin məqsədlərinin icrası üçün, həyata keçirilməsi üçün aktivləşdirmək deməkdir. Elə isə sinif idarəçiliyi bundan öncə də Aydın Agah müəllimin fikrinə əsaslanaraq, tədqiqatçıdır həm də özü bu sahə üzrə, sinif idarə edilməsi üzrə. Dediyi kimi, bu bir sinif
idarəçilik sinif həyatının orkestridir. Bu təlimin planlaşdırılması, strategiya, metod, texnika və təşkili, mühitin təşkili, şagirdlərin irəliləyişi, müşahidə etmək, ortaya çıxa biləcək potensial problemləri tanımaqdır şəklində də Lemlek qeyd edib. Krimsə görə isə yaxşı idarə olan sinifin 4 əsas göstəricisi var. Şagirdlər onlardan nə gözlədiyini bilir və gözləntiləri yerinə yetirirlər. Bunu etdikdə müvəffəqiyyət hissi yaşayırlar. Şagirdlər müəllimin yönləndirdiyi tədris fəaliyyəti ilə məşğul olurlar. Çox az vaxt itkisi, qarşılıqlı fasilə var prosesdə və işgüzar bir atmosfer var ki, bu da sinif mühitini daha rahat və xoş edir. Sinifin idarə olunması modelləri əsasən 4 qrupda qruplaşdırılır. Bunlar reaktiv, türkçə buna tepkisəl deyirlər, yəni həmən bir reaksiyanın verilməsi. Reaktiv, qabaqlayıcı, inkişaf etdirici və bütöv bir sinif idarə etmə modelindən söhbət gedir. Ümumiləşdirsək modelləri biz 2 qrupa bölə bilərik. Bunlar ənənəvi yanaşmalar olan, yəni ənənəvi yanaşma göstərən sinif idarə etmə modelləridir və bir də müasir çağdaş yanaşmaları əhatə edən modellərdir. Danışdığımız üzrə reaktiv və ehtiyatlı modellər bu ənənəvi yanaşmanı göstərir. İnkişaf etdirici və bütöv yanaşmalarsa çağdaş təhsil idarə etmə, sinif idarə etmə daha doğrusu sinif idarə etmə modellərini göstərir. Bunların özlərinə məxsus spesifik xüsusiyyətlərini ayrı-ayrı cədvəl şəklində toplamışıq. Belə ki, ənənəvi sinif idarə edilməsi müəllim mərkəzlidir. Çox hallanıb bu ifadə, yəni bu ümumiyyətlə tədrisin, təhsilin qurulma mərzini də ifadə edir əslində. Və çağdaş sinif idarə olması isə şagird mərkəzlidir. Bunların hamısını növbəti deməli, proseslərdə biz izah edəcəyik. Sinif mühiti avtoritar və təzyiqlidir ənənəvi sinif idarə etmə modelində. Çağdaş sinif idarə edilmə modelində isə sinif mühiti demokratik və liberaldır. Mühakimə və günahlandırma ənənəvidə ön plandadır. Amma çağdaş sinif idarə etməsində bu ünsiyyət və anlaşma ilə tənzimlənir. Qrupun ümumi xüsusiyyətləri ənənəvi sinif idarə edilməsində nəzərə alınır, amma çağdaş sinif idarə etməsi o qrupu təşkil edən hər bir fərdin, hər bir şəxsin fərqləri nəzərə alınaraq təşkil olunur. Qaydaları müəllim müəyyən edir ənənəvi sinif idarə etməsində. Burada isə intizam, çağdaşda intizam anlayışı cəza və mükafata əsaslanır. İntizam anlayışı cəza və mükafatla eyni zamanda ənənəvi idarə etmədə də var, amma indi bunun hansı üsul və vasitələrlə aparıldığı arasında fərqi növbəti slaytlarda izah edəcək. Yəni biz çağdaş idarə, sinif idarə olmasını hansı cəza və rəğbətləndirmədən danışırıq, bu ənənəvidə hansı şəkildə baş verib. Müəllimin gözləntiləri və üstünlükləri üstünlük təşkil edir. Ənənəvidə çünki biz dedik bu müəllim mərkəzlidir. Şagird mərkəzli olduğu üçün isə çağdaş sinif idarə edilməsində şagirdlərin gözləntiləri və inkişaf xüsusiyyətləri öncəlik təşkil edir. Şagird ötürülən informasiyanın olduğu kimi qəbul etməlidir ənənəvi sinif idarə olmasında. Müasirdə isə bunu araşdırma ilə, sual verməklə, əməkdaşlıq etməklə təşkil etməlidir. Əzbərləmə ənənəvi sinif idarə etməsində tədris prosesinin özəyini təşkil etsə də, öyrənmə bu şəkildə baş versə də, çağdaş sinif idarə olunmasında bu effektiv və davamlı daimi öyrənmə kimi həyata keçilir. Bəs bunların ortaq cəhətləri nədir? Hər iki sinif idarə edilmə modelləri, yanaşmaları planlı şəkildə həyata keçilir. Yəni, hər ikisində bir planın olması çox vacibdir. Danışırıq ilk reaktiv modeldən. Bununla çox tez-tez rastlaşırıq. Xüsusilə son günlər bununla bağlı paylaşılan videolar. Buna bir xüsusi haşiyə çıxaraq demək istəyirəm ki, dünyanın bütün təhsil modellərində və dünyanın bütün ölkələrində məktəb anlayışı mövcud olan institusional qurumlarda hər bir zaman insidentin olması gözlənilir. Yəni, bunun ölkə üçün spesifikliyi və yaxud sistem üçün spesifikliyi müzakirə predmeti ola bilməz əslində. Əgər biz təhsil bir davamlı proses kimi baxırıqsa, burada insan amilinin fərqli xüsusiyyət daşıdığını biliriksə, yanaşmaların fərqli olduğunu bilirsə, müxtəlif ailələrin, toplumların, icmaların olduğunu qəbul ediriksə, sözsüz ki, bu cür qarşıdurmalar da baş verəcək. Bəs yaxşı, belə olduğu halda bizim
yanaşmamız nə olmalıdır? Xüsusən təhsil işçilərinin. Elə təhsil işçilərinin peşəkarlığı oradan, ondan qaynaqlanır ki, biz bu sahə üzrə digərlərindən fərqli olaraq çözümlər üretmeye bacarırıq. Yəni bu proseslərin qarşısının alınması, sayın azalması, tədrisin təşkilində maneçinin olmaması və yaxud şagird inkişafını ləngitməməsi, digər şagirdlərin həm psixoloji, həm sosial, həm intellektual inkişafına mane olması üçün hansı tədbirləri görməliyik, bunları müzakirə etməliyik. Yəni bu cür hallar, insidentlər, xüsusən son dönem bunun biraz yaygın olması başqa məqsədlərə xidmət etdiyi də görünür. Ki bu biraz da qara yaxma kampaniyası deyək də belə yanaşılır. Çünki məktəbdə biz bilirik ki, davamlı şəkildə proses baş verən yerdə nəsə bir nöqsan olmalıdır. Sadəcə olaraq yenə qeyd etdiyim kimi bizim peşəkarlığımız həmin proseslərin daha mənfi təsirlərin olmaması üçün önləyici tədbirlərin alınmasıdır. Bunun üçün isə peşəkarlığı göstərən, idarəetməni göstərən ilk öncə məktəbin o əsas bazisini təşkil edən siniflərin idarə olmasıdır. Yəni istəyir məktəb direktoru olsun, istəyir məktəbin digər inzibati heyətinin nümayəndələri və yaxud da müəllim olsun, fərq yoxdur hansı sinif və hansı fəndən tədris edir. Bizim əsas ofisimiz sinifdir və sinifin idarə olunması elə bizim bütün peşəkarlığımızın göstəricisi kimi qiymətləndirilə bilər. Bir nüansı da qeyd etmək istəyirəm ki, geri dönəcəm reaktiv modelə. Problemin bəzən ondan qaynaqlanır ki, bizim tədris aldığımız dönəmlərdə, hətta mən indi xahiş edəcəm bununla bağlı bir yazışma bölməsində, mesaj bölməsində də bir qeyd eləyəsiniz ki, almışıq mı belə bir dərs, yəni sinifin idarə olunması ilə bağlı hansısa bilik, bacarıq, səriştələr qazanmışıq mı? Yəni bugün bizim də universitet olaraq hədəflədiyimiz məsələlərdən biri bu cür özək olan mövzuların, xüsusən mövzular üzrə bilik və bacarıqların qazanmasını universitetin tədris proqramlarına daxil etmək. Mən məsələn indi xahiş edəcəm, çünki kifayət qədər çox iştirakçı var, 192 nəfər var. Mən bilmək istəyirəm, oxuduğumuz xüsusən dövlət təhsil müəssisələrində, dövlət ali təhsil müəssisələrində sinifin idarə olunması ilə bağlı hər hansı bir dərs almışsınızmı? Bunu xahiş edirəm, toplama və çıxma işarələri ilə göstərək, yəni almışsınızsa üstəgəl işarəsi, almamışsınızsa bir çıxma işarəsi qoyaraq bildirə bilərsiniz ki, vəziyyət nə yerdəndir. Bəli, yəni görünən vəziyyət ortadadır, aydındır. Bəli, bizim tədris proqramlarında, müəllim hazırlığı proqramlarında bu böyük bir boşluqda. Həm sovet dönəmində müəllim hazırlığı, həm də müasir dönəm müəllim hazırlığında bu biraz boşluq şəklində görünür. Çünki müəllimin əsas işi sinifdədir, əsas işi siniflə bağlıdır və o sinif idarə etməsi ilə bağlı bilik, bacarıq və səriştəyə sahib olmalıdır. Söhbət hansısa mövzuların öyrənilməsindən yox, yəni akademik səviyyədə bunun bir dönəm alınmasından söhbət gedir. Çox sağ olun fikirləriniz üçün və proqramlarla tanışlıqdan da məlum olur ki, yəni dövlət ali təhsil müəssisəsində pedaqoji kadr hazırlığında bu boşluqdur. Yəni bu ciddi şəkildə müəllimin sinifi idarə etməsində səriştəsinin azlığına gətirən bir nüansdır. Çox sağ olun fikirləriniz üçün. Reaktiv model nədir? Gündəlik həyatda buna çox tez-tez rast gəlirik, nəinki sinif ortamlarında, elə ictimai həyatda, sosial həyatda da rast gəlirik. Söhbət ondan gedir ki, burada baş verən hər hansı bir hadisəyə dərhal reaksiya verməklə həmin prosesin, həmin hadisənin sönməsinə, onun belə deyək, daha da genişlənməməsinə dəstək olmaq. Sanki biz həmən reaksiya verirsə, bu proses bir də baş verməyəcək. Sinif mühitində nizam intizamı qorumaq üçün, xüsusən cəza tədbirləri üçün həmən reaksiya vermək və ya da reaktiv model nümayiş etdirmək çox yaygındır. Bu model daha çox yüksək sinif idarə etmə bacarığı olmayan müəllimlər tərəfindən istifadə olunur. Onu da xüsusi qırmızı xətt yazı olaraq vurgulamışam. Yəni, model onu göstərir ki, hadisə baş verirsə, hadisə iştirakçısı və yaxud hadisəyə cavabdeş şəxs, hadisəni tənzimləmək istəyən şəxs həmən bir reaksiya verməklə bu prosesi qarşısını almaq kimi tədbir görmək düşünür. Reaktiv modelin məqsədi arzuolunmaz vəziyyəti və ya davranışı dərhal dəyişdirməkdir. Onun funksiyası arzuolunmaz davranışı böyük nəticələr olmadan
elə yerindəcə həll etməkdir. Burada məhdudiyyət nədir? Məhdudiyyət odur ki, hər reaksiya həmən təsirsizləşmir. O, əks bir reaksiya da yarada bilər ki, baş verən hadisələrdə, yəni paylaşılan videolarda da biz bunu görürük ki, həmin dəqiqə göstərilən reaksiya bəzən də əks reaksiyalar kimi geri dönüş yaradır. Reaksiv modelə nə nümunə göstərə bilərik? Şagird tərəfindən dərsi məqsədlərindən uzaq, arzuolunmaz davranış nümayiş etdirdikdə müəllimin şagirdi qarşısında, digər şagirdlər qarşısında ittiham edici, mühakimə edici, cəzalandırıcı tərzdə reaksiya verməsidir. Yerindən və yaxud suala icazəsiz cavab verən şagirdin dərsin sonuna qədər ona heç bir söz haqqı tanınmamasıdır. Nəyə görə? Çünki yerindən icazəsiz danışır. Bu cür davranışları göstərən müəllim yanaşma modelləri reaktiv modellərdir. İkinci model qabaqlayıcı, yəni önləm tədbirləri, müəyyən qabaqlayıcı tədbirlər görülən model, buna biz qabaqlayıcı model deyəcəyik. Bu model sinif mühitində gələcəkdə baş verə biləcək arzuolunmaz davranışları proqnozlaşdırmaqla lazımi ehtiyat tədbirlərinin görülməsini ehtiva edir. Məqsəd nədir burada? Sinifdə problemlərin yaranmasına imkan verməyən, buna şərait yaratmayan reaktiv modelin ehtiyacını azaltmaqdır. Çünki bundan əvvəl dedik ki, reaktiv model həmən bir reaksiya verib o prosesi söndürməkdir. Amma qabaqlayıcı model ona əvvəlcədən proqnozlaşdırır ki, bu ehtimallar ola bilər və o həddə çatmamaq üçün önləmlərin alınmasıdır. Və qabaqlayıcı modeldə əsasən qrup idarə etməsindən söhbət gedir və bütün fokus qrupda proseslərin idarə olunmasına yönəlir. Bununla belə müəllim arzuolunmaz davranışların qarşısını almaq üçün həddindən artıq anlayışa malik olarsa da, bu zaman sinif mühiti şagirdlər üçün darıxdırıcı ola bilər. Bəzən belə bir halla da rastlaşırıq. Yəni müəllim düşünür ki, bütün proseslərin qarşısını alır. Nəyə görə ki, bunun sonu bununla nəticələnə bilər və özlüyündə düşünür ki, biz artıq önləmimizi almışıq. Amma yaşama həm də təcrübə toplamaq deməkdir. Yəni şagirdlərin müəyyən mənada sinif ortamlarında həyat təcrübəsi qazanmasına da imkan vermək lazımdır. Hansısa bir ciddi təhlükə yoxdursa, şagirdin həmin proseslə üz-üzə qalmasına da bəzən şərait yaratmaq lazımdır ki, o da proseslərdən, etdiyi hərəkətlərdən nəticə çıxarsın. Bundan sonraki mərhələrdə biz bu sahədə tədqiqat aparan alimlərin modellərini müzakirə edəcək və bu məsələyə orada da rast gələcək ki, hər dəfə müəllim, hər dəfə valideyn, şagirdlərin davranışlarının tənzimlənməsinə cəhd göstərməməlidir. Bəzən şagirdlərin özlərinin öz davranışlarından nəticə çıxartmasına da şərait yaratmaq lazımdır. Çünki biz onları həyat boyu izləyə bilmirik və biz əgər şəxsiyyət yetişdiriciksə, onlar sözsüz ki, etdikləri hərəkətlərə, hərəkətlərin nəticələrinə qatlanmağı da bacarmalıdırlar. Digər bir model isə inkişaf etdirici modeldir. Ona keçməmiş burada bir maraqlı nümunə dünən araşdırarkən tapdım. Onu da sizlə paylaşmaq istəyirəm. Burada isə qabaqlayıcı önləm tədbirlərindən biri də imtihan qabağı, xüsusən Dövlət İmtihan Mərkəzinin də daha çox rast gəlirik buna. Yəni bütünlükdə yoxlanması və yaxud da ali məktəbdə sessiya qabağı, telefonların və s.-in toplanması, kitabların toplanması imtihandan əvvəlki köçürmə hallarının qarşısını almaq və s. məqsədi ilə. Fotoda gördüyünüz kimi, slaytda gördüyünüz kimi sağ tərəfdə bir qutu, başlarında qutu olan bir sinif ortamı görünür. Bu Hindistanda çəkilir və burada da qabaqlayıcı önləm kimi tələbələrin bir-birindən köçürməsinin qarşısını almaq üçün baxın, bu metoddan istifadə ediblər. İndi biz modelləri danışıb bitirəndə də onu xüsusi qeyd eləyəcək ki, burada bir resept yoxdur ki, hər kəs bu modeldən, bu üsuldan, bu tərzdə istifadə etməlidir. İstər lokal şəraitdə, istər qlobal şəraitdə dəyərləndirmələr aparanda bəzən bu cür innovativ yanaşmalar da üzə çıxır. Yəni, qabaqlayıcı tədbir almaq, bundan əvvəlki qeyd etdik ki, bəzən şagirdlərə və yaxud da tələbələrə imkan vermək lazımdır ki, onlar etdikləri hərəkətlərin nəticələrlə də üzə qalsınlar. Baxın, bu onu tamamilə önləmək məqsədi ilə aparılmış bir təcrübədir, belə deyək.
İnkişaf etdirici model deyəndə isə şagirdlərin fiziki və mənəvi inkişaf səviyyələrini nəzərə alan sinif idarəçiliyi yanaşmasıdır. Burada da qaydalar və təcrübələr seçilərkən əsas prinsip olaraq şagirdlərin əqli, fiziki, mənəvi inkişafı əsas götürülməlidir. Məqsəd şagirdlərin bioloji və emosional inkişafını nəzərə almaqla hər dövrün xüsusiyyətlərinə uyğun olan sinif mühitini təşkil etməkdir. İnkişaf etdirici model 4 mərhələdən ibarətdir. Bu elə həm də yaş qruplarına görə müəyyənləşib, ibtidai səviyyədə, orta səviyyədə, daha sonra 3-cü mərhələ 10-15 yaşlarını əhatə edən, 12-15 yaşlarını əhatə edən və 4-cü səviyyə isə 15-18 yaşını əhatə edən şagirdlər üçün seçilmiş inkişaf etdirici modeldir. Yəni biz bir inkişaf etdirici modeli qəbul edib onu bütün yaş qrupları üçün tətbiq edə bilmərik. Bunun üçün biz yaş mərhələlərini, onların xüsusiyyətlərini nəzərə alaraq, eyni zamanda ortamı, sinifi nəzərə alaraq bir inkişaf etdirici model müəyyənləşdirə bilərik. Və növbəti 4-cü model holistik modeldir. Yəni bütünləşdirən bir model. Bütöv anlayışını verən holistik modeldir. Burada nədən söhbət gedir? Bu bir növ bundan əvvəl sadaladığımız digər 3 modelin ümumiləşmiş bir formasıdır. Buna həm də bir sistem yanaşması deyə bilərik. Holistik modeldə istənilən davranışa nail olmaq üçün ehtiyatlı sinif idarəçiliyinə üstünlük vermək, fərdi, eləcə də qrupu istiqamətləndirmək və arzulunmaz səbəbləri aldan qaldırmaq anlayışı öz əksini tapır. Model bütün ehtiyatlı, yəni qabaqlayıcı belə desək, tədbirlər alınan idarə etmə təşəbbüslərinə baxmayaraq, arzulunmaz davranışın davam etməsi fonunda reaktiv modeldən də faydalana biləcəyini qəbul edir. Söhbət birinci ilkin reaksiyanın verilməsi və daha çox tövsiyə etmədiyimiz model idi, reaktiv model, amma holistik model özündə bütün modelləri birləşdirdiyi üçün yenə də dediyimiz kimi burada bir hansısa resept yoxdur və situasiyaya müvafiq olaraq da müəllim modeli özü seçə bilər. Bu isə holistik model modelin xüsusiyyətləridir. Bu sinif idarə etmə modeli sintezi kimi görünür, bunu qeyd etdik. Modellərin heç birini mükəmməldir demək olmaz. Yenə də qeyd etdiyimiz kimi müəllimin təcrübəsi, yaşanmış hadisənin ağırlıq dərəcəsi, baş verən hadisənin qarşı tərəfə verdiyi ziyan və s. kimi məsələlər nəzərə alınaraq bir üsul seçilə bilər, bir yanaşma seçilə bilər. Bir maraqlı məqama keçməmişdən əvvəl elə qrupa ünvanlamaq istəyirəm belə bir sual ki, siz daha çox hansı modeldən istifadə edirsiniz? Bilirəm ki, kifayət qədər təcrübəli şəxslər qrupdadır, müəllim fəaliyyətlərinizdə və bunlar müxtəlif fərqli siniflərdə tədris aparırlar. Və çox maraqlıdır ki, siz hansı modeldən daha çox istifadə edirsiniz? Sinfi cəmiyyətin kiçik modeli kimi qəbul ediriksə, burada müəllim ictimai qınaq mühiti formalaşdıra bilər. İnkişaf etdirici modeldən vəfa mərmə yazıb. Başqa? Hansı modellərdən daha çox istifadə edirsiniz? Holistik, yəni yenə də situasiya uyğun olaraq. Səmimi etiraf, reaktiv, Sevinç Ağayeva yazıb. Çox sağ olun səmimi etirafınız üçün. Vəziyyətə uyğun olaraq davranıram, yəni bu holistik deməkdir. Yəni, hər üçündən istifadə edə bilirsiniz. Daha sonra Xanım müəllimə də holistik yazıb. Günay müəllimə də holistik qeyd edib. Yenə də holistik. Situasiya asılı olaraq hamısından yenə də bu holistik gedir. Fuad müəllim, çox sağ olun fikriniz üçün. Validə müəllimə də holistik yazıb. Gülşən Vəliyevə holistik, Lalə müəllimə holistik. Çox sağ olun fikirləriniz üçün. Holistik. Anladım ki, hər yenə də tədris sinifi fərqli olduğu üçün münasibətlər, şagirdlərin özləri ilə gətirdikləri təcrübələr və bu artıq bəli yanaşmanın da bütün bir yanaşma istədiyi üçün siz holistik yanaşma tətbiq edirsiniz. Çox sağ olun fikirləriniz üçün. Yəqin ki, bu filmə baxmışsınız. Rona Clarkın özü pedaqoqdur və çox yaxşı özünün həyat təcrübəsini əks etdirən, pedaqoji təcrübəsini də mən deyərdim, əks elətdirən çox yaxşı bir filmi var, Triumf filmi. Həm rus dilində, həm ingilis dilində həmin filmi izləyə bilərsiniz. Bəlkə də elə bugün və yaxud sabah həftə sonunu belə bir filmlə izləmək olar. Real həyat hadisəsi əsasında çəkilib. Mən həmin filmdən bir neçə
video hissələri sizinlə paylaşmaq istəyirəm. Və sonra sizə sualım belə olacaq ki, müəllim, yəni söhbət Ron Clark'dan gedir. Ron Clark hansı üsullardan istifadə edir? Yəni, baxanda filmin o konkret hissələrinə xayiş edirəm ki, siz özünüzdə bir qeyd aparasınız və sonra biz bunu sizlə birlikdə soruşacaq, fikirlərimizi paylaşacaq ki, Ron Clark sinifin idarə olunmasında hansı üsullardan istifadə etdi? Və mən onu deyim ki, kifayət qədər çətin bir o bizim dediyimiz arzu olunmayan davranışların çox olduğu sinifin idarə edilməsindən söhbət gedir və bu Ron Clark'ın həm pedagoji təcrübəsi üçün maraqlı bir, bunu həm də yazıya alıb bu siniflə bağlı təcrübəsini, həm peşəkarlığın artırılması üçün, amma hər bir halda Ron Clark bu sinifi tərk etməyib, yəni bu sinifin daha yüksək nailiyyət əldə etməsinə belə deyək, dəstək olub və hətta məktəb direktorunun əlini üzdüyü bir sinifdir ki, o mərkəzləşmiş imtihanda nəticə əldə edə bilməyəcəklər deyərək Ronald Clark'a bildirsə də, o bunlar onu bacaracaq prinsipindən işə gedib, məqsədi ilə işə başlayıb və həqiqətən də məqsəd aydın olduğu üçün, müəllim pis etmədiyi üçün və qarşılıqlı ünsiyyət və əməkdaşlıq olduğu üçün təcrübə bir metod işləmirsə, davamlı o metodu tətbiq etmək doğru deyil. Və yaxud adi bir dərs izahında bir məsələni bir cür izah edirik. Anlaşılmırsa, həmin izahın 40 dəfə eyni cür izah olunması bir işə yaramır. Biz fərqli alətləri də istifadə etməyə bacarmalıyıq. Məsələn, Ron Clark'ın qələmə aldığı və onun əsasında film çəkilib, bu filmdə o çox aydın şəkildə görünür. Elə isə gəlin biz həmin filmdən sujetləri izləyək. Аврора, Северная Каролина, 1994. Начальная школа Сноуден. Рон Кларк, вы готовы начать свой первый день? Да, мэм. Я сейчас же вернусь и представлю вас классу. Фильм основан на событиях из жизни Рона Кларка. Привет. Что с тобой? Учительница сказала, что я не могу учиться, и мое место в мусорке. Я мистер Кларк. А тебя как зовут? Хади Крейг. Будем знакомы. Слушай, прости, я ужасно забывчивый. Как я сказал, меня зовут? Мистер Кларк. Вот видишь, ты уже кое-что выучил. Давай-ка тебя переставим. Мистер Кларк. Да? Вы будете нашим новым учителем? Четыре года спустя. Стулья. Еда. Доброе утро. Здравствуй, Тейшен. Доброе утро, директор Тернер. Доброе утро. Здравствуйте, я Рон Кларк, учитель. Мечтайте по-крупному. О чем мечтать? О большой заднице? Я мечтаю о твоей маме. Идите на риск. Садитесь. Учитель, шамейку сегодня тошнит. Да, от учителя меня тошнит. В честь нашего первого дня у меня для вас сюрприз. Какой? Я скажу тебе хулю, если ты повернешься. Сегодня мы не будем учиться. Шамейка, не делай так.
Шамейка? Нет. А то что? Что вы мне сделаете? Отстраните от занятий? Давайте, вперед, я хочу уйти. Мы все хотим уйти. Смотрите, этот кретин уже уходит. Сядьте. Закон номер один. Мы семья. Видите? Это значит, что в этом году все будет иначе. В этом году мы будем заниматься и другими вещами, кроме школы. Мы станем семьей. Но ты совсем на меня не похож. Я буду вашей семьей, а вы моей. Это значит, что я не уйду, и вы не уйдете. У тебя есть блеск для губ? Да. Какого черта? Синий? Ужас! Ну, что скажете? Мы скажем, что это глупо. Кто испортил комнату? Я, сэр. Мистер Кларк. Такие выходки могут сработать в Ароре, но не у меня. Моя школа, мои правила, мои способы. Так, жвачки сюда, жвачки сюда. Все жвачки в банку, в жвачную банку. Давайте. Я тебя видел сюда. Спасибо, спасибо. Так, левее. Можете быть чужими, а... Делает. Всем посмотреть вокруг. Вы можете быть чужими, а можете быть семьей. В этих стенах ваша история может закончиться, а может начаться. Лучшее начало, чем вы когда-либо могли себе представить. С тех пор, как я пришел, вы ни разу меня не слушали. Точно. Сделаем так. Сегодня мы будем учить грамматику. Если вы будете тихо слушать, каждые 15 секунд я буду выпивать баночку шоколадного молока. Если у вас получится, вы сможете увидеть, как меня рвет. Ну что, договорились? Да. Отлично. Хулио? Да. Это. Я хочу, чтобы ты следил за временем и каждые 15 секунд ударял линейкой по банке. Ладно. Услышав удар, я буду выпивать одну из этих баночек. Время пошло.
В каждом предложении есть подлежащее и сказуемое. Что такое бумеранг? Заткнись, Элита. Похоже, вы не хотите посмотреть, как я выпью все шоколадное молоко. Глагол обозначает действие в предложении. В этом предложении в школе. Ve sonuncu hisseye bakırıq. Да в класс тетради по математике. А завтра мы будем писать сочинение. Запомни, в уравнении есть два неизвестных. X равен. X равен. Давай, Тейшн, ты же можешь. Отойди ты от меня, мужик. X равен 3/8. Да. Отлично. Так и продолжай. Filmin tam hissəsinə baxmağı tövsiyə edirəm. Həqiqətən çox maraqlı filmdir. Situasiyalar və onlardan çıxış yolunu göstərmək baxımından. İndi isə sualımıza qayıdırıq ki, Ron Clark hansı üsullardan istifadə etdi? Nümunədən də göründüyü kimi, bəli, müəllim əslində bütün situasiyalarda onun qarşısına qoyulan tapşırığın çətinliyindən asılı olmayaraq fikir verdisə, iki sinifin qarşı-qarşıya iki sinif tədris aparır. Biri daha disiplinlidir, heç bir problem yoxdur, rahat bir şəkildə müəllim o sinifi yönləndirir. Amma Ron Clark'ın olduğu sinif isə kifayət qədər belə deyək, idarə olunması çətin olan bir qrupdan söhbət gedir. Amma o, həmin qrupun idarə olunmasına geri çəkilmir. Deməli, kinonun əvvəlində qeyd olunur ki, sinif uzun müddətdir sinif rəhbərsiz qalıb. Yəni, heç bir şəxs həmin sinifi nəzarətə götürmək, həmin sinifi sinif rəhbərliyi eləmək istəmir. Çünki ilin sonu mərkəzləşmiş imtihan nəticələri həmin sinif, sinif rəhbərinin nəticəsi kimi qeydə alır. Amma ki, filmi tam izləsəz görərsiniz ki, bəli, Ron Clark pes eləmir, bütün bilik, bacarıq və səriştəsini həmin şagirdlərin daha yaxşı oxumaları üçün səfərbər edir. Bir maraqlı məqam da var orada, o şagirdləri tanımaq üçün onların ailələrini də ziyarət edir. Yəni, ailə ortamında həmin uşaqların bəzilərinin həqiqətən də çox çətin şəraitdə yaşadıqlarını müşahidə edir. Yəni, sinifə gətirilən agresiyalar, sinifə gətirilən qeyri-normal davranışların bəzən böyük əksəriyyəti evdə ya bastırılmış davranışlardır, hisslərdir və yaxud da orada ifadə olunmayan hiss və davranışlardır ki, sinif ortamında bunu ifadə edirlər və bu da istər-istəməz arzu olunmayan davranışlar şəklində ortaya çıxır. Hər kəsin öz missiyası var. Valideynin öz missiyası, məktəbin öz missiyası və nəzərə almalıyıq ki, valideynlərin böyük əksəriyyəti pedaqoji savadlı deyil. Yəni, və bir şeyə nəzərə almalıyıq ki, bəzən o cür şagirdlərin tək çıxış yolu elə biz müəllimlər oluruq. Yəni, biz də onları diqqətdən kənarda qoysaq, həqiqətən də onların tutunacaq, o dal deyirlər, Türklər, tutunacaq bir dalları yoxdur. Onlar ancaq elə, bəlkə də onları həyata biz qaytara biləcəyik, amma bizim də etinasızlığımız və yaxud təşəbbüs göstərməməyimiz, pes eləməyimiz həmin insanların fərqli motivlərlə cəmiyyətdə qarşımıza çıxması da artıq mən onları sadalamaq istəmirəm. Danışacağımız model Woodruff Dreyfus modelidir. Buna biz həmçinin adların çox əhəmiyyəti yoxdur. Yəni, ola bilər qısa müddətdə bu qədər adları yadda saxlamaq sizin üçün çətin olsun. Amma modelin adını və onun əsas xüsusiyyətlərini qeyd etsəniz yaxşı olar. Çünki bir neçə başqa nümunələr, real nümunələr üzərində də bunu müşahidə edəcəyik ki, nədən söhbət gedir. Modellərə giriş eləməmişdən əvvəl bir məsələni qeyd edeyim.
Situasiyalarla rastlaşırıq. Sinif ortamında, məktəbdə, bu auditoriya fərqi yoxdur. Elə bu tələbələrlə də yaşayırıq universitetdə. Bu modellər bizə nə deyir? Bəzən deyir ki, nə edək? Nə edə bilərik? Görünən budur ki, fərqi yoxdur. Biz hansı toplumdan danışırıq? Yəni, məktəb açıq sistem kimi hər yerdə eyni problemlərin müxtəlif təzahür forması müxtəlif olsa da eyni problemləri daşıyır. Və bu araşdırmacıların təqdim etdiyi modellər çıxış yollarını göstərir. Yenə də söhbətin əvvəlinə qayıdırıq ki, burada konkret resept yoxdur ki, siz bunu bu şəkildə edəcəksiniz və nəticə 100% olacaq. Modellərin bizə təklifləri budur ki, bu situasiyalarda siz çıxış yolu kimi aşağıdakı alətlərdən istifadə edə bilərsiniz. Hansını istifadə edəcəksiniz, hansı məqamda istifadə edəcəksiniz, artıq bu sizin öz peşəkarlığınıza, səriştəliyinizə qalan bir məsələdir. Rudolf Dreikurs modeli bir humanist nəzəriyyətçi pedagogdur. O, şagirdlərin məsuliyyət sahibi olaraq sosiallaşmasına və uzun müddətli davranış inkişafına diqqət çəkmişdir. Şagird yönümlü model təklif edir və qeyd edir ki, rasional nəticələr olaraq təsvir edilən bu modeldə bütün insanlarda ortaq başlıca ehtiyacın bir qrupa aid olma, qəbul edilmə ehtiyacı olduğu qeyd edilir. Yəni, şagirdlər sinifdə hər hansı bir davranışları nümayiş etdirəndə əslində onların alt məqsədləri var. Bu, qəbul edilmə ehtiyacından doğan məqsədlərdir. Yəni, tanınmaq, diqqət çəkmək, güc axtarışında olmaq və s. Şagirdlər başqalarına diqqət çəkdiklərini düşünmədikdə, məqsədlərinə çatmaq üçün arzuolmaz davranışlar eləməyə başlayırlar. Bu davranışlar böyüklərə qarşı çıxmaq şəklində ola bilər, sinifdə hər hansı bir dərs pozuntusu ilə ola bilər, şagirdlər arasında özünə daha yüksək status qazanmaq məqsədlə ola bilər və yaxud həmyaşıqlarının ona heyran olması üçün ağla gəlməz, arzu olmaz davranışlar sərgiləmək şəklində ola bilər. Yəni, onlar belə düşünür ki, əgər ən yaxşının ən yaxşısı ola bilmirsənsə, onda ən pisinin yaxşısı olmağa çalış və bununla da sən diqqəti cəlb eləyə biləcəksən. Şagirdlərin arzu olmaz davranışlarının əsas səbəblərini Dreikurs belə 4 başlıqda verir. Birinci, diqqəti cəlb eləmək. Yəni, şagird bildirmək istəyir ki, mən varam, mənə də diqqət ayrılsın. O, həmçinin başqalarına qarşı təzik göstərməklə, agresiya nümayiş elətdirməklə, həm də güc axtarışındadır. Yəni, özünün güclü olduğunu, güc sahibi olduğunu nümayiş elətdirmək istəyir. Və bunu mən istəyirəm digər ikisini bu hissədə izah edim. Deyir ki, əgər bu modeldə biz 4 məqsəd ki danışdıq, diqqət, güc, intiqam və diqqət çəkmək, əgər şagirdin diqqət ehtiyacı ödənməzsə, o başlayacaq güc axtarmağa. Bu gücü əldə edə bilməyəcəksə, başlayacaq intiqam axtarışında olacaq. Və bunu da təmin edə bilməyəndə, ünsiyyət qurmaqdan qaçacaq və beləcə cəsarətin bütövlükdə itirmiş olacaq. Yaxşı, onda Dreikurs nə təklif edir? Bu təklif edir ki, bu, rasional nəticə modeli olaraq özünü göstərməlidir. Yəni, ortaya çıxan davranışın məsuliyyətini daşımalıdır. Sinif qaydalarının tərtibi və qaydaların pozulmasına nəticələri mümkün qədər demokratik şəkildə müəyyən edilməlidir. Qaydalara əməl edənlər mükafatlandırılmalı, qaydalara əməl etməyənlər isə səhvlərinin nəticəsinə görə cəzalandırılmalı və yaxud da bu səhvin nəticəsini başa düşməlidirlər. Məsələn, sinif otağında hər hansı əşyə zərər verən şagird onu təmir etməlidir. İndi biz bunu ya cəza kimi də qeyd edə bilərik və yaxud da bunu bir qaydanın yerinə yetirilmədiyi halda görülən tədbir kimi də qiymətləndirə bilərik. Davranışların təbii və rasional olmaqla iki nəticəsi var. Təbii nəticə müəllimin təsiri altında deyil, şagirdin öz davranışının nəticəsidir. Rasional nəticə isə müəllimin həmin hadisədən gəldiyi nəticədir, hadisəyə verdiyi qiymətin nəticəsidir. Dreikurs modelinə görə sinifdə arzu olunmaz şagird davranışlarının 90%-i şagirdin diqqət çəkmək ehtiyacından yaranır. Yəni, ona qarşı olunan diqqət əksikliyi ilə bağlıdır. Müəllim bunu müəyyən etməli və şagirdlərə köməklik göstərməlidir. Şəxsi intizam yaratmaqla ona diqqətlə yanaşmalıdır. Amma bir məsələ də var ki, burada intizam cəzalandırmaq deyil. Burada intizam şagirdlərə öz sərhədlərini müəyyən etməyi öyrətməkdir. Yəni, şagird edəcəyi davranışa görə cavabdehlik daşımalıdır.
Demokratik eyni zamanda Drake kurs müəllimlərin də modellərini hazırlayır və aşağıdakı modeldə müəllimlərin olduğunu qeyd edir. Yəni avtoritar müəllimlər, demokratik müəllimlər və tolerant müəllimlər. Və onların da xüsusiyyətlərini Drake kurs səciyyələndirir. Avtoritar müəllimlər sinifə nəzarət etmək üçün öz istəklərini şagirdlərə qəbul etdirməyə çalışır. Şagirdlərin daxili motivasiyasını yüksəltmək əvəzinə xarici təzyiqlərlə motivə edirlər. Dırnaq arası motivə edirlər desək daha doğru olar. Bu yanaşma problemli davranışların davam etməsinə səbəb olur. Avtoritar müəllimlər əsasən şagirdlər tərəfindən də sevilmirlər. Şagirdlər onlara ədalətli davranılan demokratik sinif mühiti axtarır və avtoritar müəllimə düşmən münasibəti göstərirlər. Bundan əvvəlki dediyimiz intiqam arayışı. Tolerant müəllim sinifə nəzarət etməkdə çox çətinliklərlə qarşılaşır, çünki yaratdığı sinif mühiti gündəlik həyatın həqiqətlərini yansıtmır. Həddindən artıq tolerantlığa əsaslanan sinif mühiti gerçək sosial həyatda riayət edilməli olan qaydaların öyrənilməsinə əngəlləyir. Şagirdlər şəxsi intizam üçün lazımi davranışları öyrənməkdə çətinlik çəkirlər. Sərbəst olduqları və hər istədiklərini edə biləcəkləri fikrinə düşdükləri üçün sonradan sosial mühitin qaydaları ilə qarşılaşanda onlarda ziddiyyət yaranır. Sinifdə təsirli bir müəllimin formalaşması üçün lazım olan intizam və nəzarətə mütləq bir ehtiyac vardır. Bu mövzuda şagirdləri yönləndirməyə və sinifi yaxşı şəkildə liderliyə yönətməyə ehtiyac yaranır. Növbəti bir model demokratik modeldir, amma demokratik model, bütün bu modellərin üstün və zəif cəhətləri sözsüz ki var. Növbəti model demokratik modeldə isə müəllim nə çox avtoritar deyil, nə çox tolerant deyil. Sinifdə qaydaların yaradılmasına rəhbərlik edirlər və şagirdlərin fikrini ən azından dinləyirlər. Bu çox önəmlidir. Hətta aparılan tədqiqatlar onu göstərir ki, şagirdlərin arzu olunmayan davranışlarının kökündə 90% onların dinlənilməməsi dayanır. Yəni, böyüklər tərəfindən bu valideyn də ola bilər, onun qəyyumu da ola bilər, həmçinin məktəbdə müəllim də ola bilər. Arzu olunmaz davranışlar onların dinlənilməməsi səbəbindən də qaynaqlanır. Yəni, eşidilmirlər, bu uşaqlara qulaq verilmir, diqqətə alınmırlar. Azadlıq intizamdan yaranır, şagirdlər ehtiyaclarını qarşılamaq üçün davranış formalarını seçməkdə demokratik üslub olan, yəni demokratik müəllim olan siniflərdə sərbəstdirlər. Onlar öz davranış formalarını özləri seçirlər. İntizam yaratmaq şagirdlərin özlərinə uyğun davranış formasını seçməklərinə fürsət verən daxili nəzarətin necə təmin ediləcəyinin öyrənilməsini təmin edir. Müəllim tərəfindən özünü idarə etmənin necə qazanılacağı şagirdlərə öyrədilir. Demokratik müəllim Drake kursa görə bir neçə xüsusiyyəti xarakterizə edilir. Kimdir demokratik müəllim? Demokratik müəllim müntəzəm bir sinif mühiti olan müəllimdir. Sinifdə sərhədləri müəyyənləşdirmiş müəllimdir. Müəllim özünə güvənir və ətrafdakılara da hörmətlə yanaşır. Sinif qaydalarını ortaq şəkildə müəyyənləşdirir. Bu çox önəmli məsələdir. Əgər biz ortaq alanda yaşayırıqsa, ortaq sahədə yaşayırıqsa, onun qaydalarını da biz birlikdə müəyyənləşdirməliyik. Qaydaların şagirdlərlə birlikdə müəyyənləşdirilməsi, siz hətta Ron Clark'ın filmində də bunu görəcəksiniz. O əvvəlcədən özü qaydalar müəyyənləşdirdiyinə görə sinif onun qaydalarına əməl etməkdə özünü məcbur hesab etmirdi. Qaydaların ortaq şəkildə hazırlanması qarşı tərəfdə də bir məsuliyyət hissi yaradır. Eyni zamanda o prosesin iştirakçısı olduğunu, yəni bu qaydaları həm də mən tərtib etmişəm, həm də bu qaydaların hazırlanmasında mənim fikrim əsas alınıb səbəbindən o qaydalara əməl etməyə şagirdlər bir növ belə deyək, daha türklər demiş, eğilimli olurlar, daha çox yanaşmalarını o qaydalara əməl etmək üstündə qurular. Amma qaydalar müəllim tərəfindən qurulanda artıq bu avtoritar bir müəllim obrazı kimi şagirdlər tərəfindən də sevilmir və o qaydalara əməl olunmur. Liderlik etmə bacarığı yüksək olan müəllimdir, demokratik müəllim. Əməkdaşlıq təşviq olunur burada, zərər verən rəqabətdən uzaqlaşdırılır şagirdlər. Qrupa mənsubiyyət hissi aşılanır. Bax, bu fikir çox gözəl fikirdir. Qrupa mənsubiyyət hissi. Əgər biz ortaq qərarları, ortaq qaydaları danışaraq, anlaşaraq, qarşılıqlı şəkildə şagirdlərlə birlikdə onları şəxsiyyət kimi dəyərləndirərək fikirlərini önə alıb, hansısa bir işin icrasında onların da fikrinin önə aldığını hiss etdiririksə, bu onlarda həmin qrupa mənsubiyyət hissi yarandır. Yəni, onlar artıq o toplumun, o sinifin, o icmanın bir üzvü olduğunu da hiss edirlər.
Ve Drake kursun fikrine göre effektiv intizam müəllimin şagirdlerin daxili nəzarətlərini inkişaf etmələrinə köməklik göstərməsinə əhatə edir. Burada uğurlu intizam əldə etmək üçün müəllimdən tələb olunan bəzi davranışlar var. Bunlar şagirdlərdən gözlənilən davranışlar üçün anlaşıqlı təlimatlar verilməlidir. Biz filmdə də bunu gördük. Təlimat aydın olmayanda ki, nə edəcəyik, necə edəcəyik, nə zaman edəcəyik, o artıq bir xaosun, idarə olunmanın bir xaosun, idarə edilmənin mümkünsüzlüyünü gətirib çıxarır. Ona görə təlimatlar şagirdlər tərəfindən aydın və anlaşıqlı şəkildə onlara izah olunmalıdır. Şagirdlərə sosial istiqamətdə bərabər münasibət göstərilməlidir. Yəni bu şagirdin ailə durumu, onun ailə vəziyyəti, daşıdığı mənsubiyyət və s. və ilaxır onun sinif ortamındakı müəllimin ona baxışını dəyişdirməyəcək səviyyədə olmalıdır. Yəni bizim üçün bütün şagirdlər eyni dəyərə sahib olmalıdır. Səbr və mərhəməti birləşdirib hörmətlə yanaşmalıdır. Hər bir halda müəllim düşünməlidir ki, onun qarşısındakı şagird ondan yaşda, həyat təcrübəsində qat-qat aşağıdır. Və onun bu da edəcəyi davranışlar, yəni hətta özümüzü düşünsək belə, həmin yaş dövründə dünyanın hər, bunu bilirik ki, yaş xüsusiyyətləri bütün dünyada eyni yaş qrupunda, eyni cinsdə, eyni cür baş verir. Əgər sapmalar və s. yoxdursa. Belə olan halda müəllimin səbr və mərhəməti nəinki o situasiyada şagird üçün, həmin ortamdakı sinif ortamı üçün də çox yaxşı bir nümunə ola bilər. Ənənəvi cəzalandırmalar əvəzinə məntiqi həll yollarından istifadə edilməlidir. Həll yolları davranışlarla bilavasitə əlaqəli olmalı və şagirdlər tərəfindən anlaşılmalıdır. Səhvlərin düzəldilə bildiyi, bağışlana bildiyi və unuda bildiyi şagirdlərə bildirilməlidir. Bu da çox önəmli məqamdır. Hər dəfə eyni səhvin şagirdə xatırladılması, yəni müəllim tərəfindən bu bir də belə mesaj verilə bilər ki, mən onu unutmuşam. Yəni, çünki şagird hər dəfə belə başa düşür ki, müəllim hələ də mənim o etdiyim səhvi düşünür və yaxud da mən bu addım atana yenə düşünür ki, mən yenə bu səhvi addım ata bilərəm və s. Yəni, biz mesajı elə ötürməliyik ki, şagirdlərə. Biz onların etdikləri ancaq yaxşı hərəkətləri xatirimizdə saxlayırıq. Sərhədləri öncədə müəyyənləşdirmək. Tamamilə doğrudur. Yəni, müəllimlə şagird arasındakı sərhədlər öncədə müəyyənləşdirilməlidir. Artıq şagird bilməlidir, hansı həddə qədər mən müəllimlə ünsiyyətimi qura bilərəm. Hansı həddə qədər eyni zamanda da müəllim şagirdlə ünsiyyətini qura bilər. Hər davranış baş vermiş hadisənin kontekstində dəyərləndirilməlidir. Bu da çox önəmli məsələdir. Sinifdə hər hansı bir insident baş verəndə və yaxud da qrupda hər hansı bir insident baş verəndə onu kənar təsirlərlə dəyərləndirmək həm problemdən kənar yayınmalara gətirib çıxardır, həm də artıq baş vermiş hadisənin həlli yolu itir. Yəni, o kontekstdə həmin hadisəni dəyərləndirmək lazımdır. Şagirdlərə davranışları və öyrənmələri barədə məsuliyyət hissi aşılanmalıdır. Bu çox önəmlidir. Bundan sonra biz danışacağımız modellərdə də düşüncənin formalaşdırılması üzərində, məsuliyyətin formalaşdırılması üzərində, şəxsin atdığı addımlara cavabdeh olması üzərində məktəbin, müəllimin iş aparması, həmçə bunun sinif qaydalarının müəyyənləşməsində də öncədən deyilməsinin vacibliyi vurgulanır. Nə demək istədiyini açıq şəkildə ifadə etməli, tələblərini sadə dillə bildirməli və şagirdlərin deməli, məsuliyyət hissini məsuliyyəti üzərinə götürdüyü aydın bilinməlidir. Həqiqətən də bəzən müəllimlərin fikri ifadə tərzləri çox dolayı şəkildə olur və onlar elə güman edir ki, mən nə dedim, o şagird başa düşdü. Xeyr, çox açıq şəkildə bəzən onun səhvinin həm indiki situasiyada yarandığı mənfi amilləri, həm də ona gələcək üçün hansı mənfi təsirləri ola biləcəyini açıq şəkildə demək lazımdır. Modellərimiz üzrə davam edirik və növbəti modelimiz William Glasser modelidir. Burada nədən söhbət gedir? Problem həll etmə modeli olaraq bilinən William Glasser modeli əvvəlcə şagirdin davranışında olan problemi müəyyən etməli, bunu düzəltmək üçün şagirdin məsuliyyətinə uyğun strategiyalar inkişaf etdirməlidir. Elə bundan sonuncu fikir olaraq Sadəqət müəllimə yazdığı fikrə elə William Glasser modelinin uyğunluğu var. Glasserin məktəb intizamı sahəsində gördüyü işlər ümumilikdə iki məqama
yönəldir bu fəaliyyəti. Birincisi, şagirdləri motivasiya edən, onlara aidiyyat, güc və əylənmə, eyni zamanda azadlıq kimi başlıca ehtiyaclarını qarşılayan, arzu olunmaz davranışlara azaldan bir sinif mühiti və öyrənmə proqramı yaratmaqdır. Yəni, edəcəyimiz hər bir addım, tədris edəcəyimiz hətta proqramın məzmunu belə şagirdlərdə müəyyən bir motivasiya hissini yaratmalıdır. Yəni də aidiyyat duyğusu fikir verirsiniz, yenə burada da var. Yəni, şagird özünü həmin sinifin bir hissəsi, həmin məktəbin, genəldə bir toplumun hissəsi hesab etməlidir. Digəri isə, Glasser'ın fikri isə şagirdlərin şəxsi uğurları üçün uyğun davranış seçmələrinə köməklik göstərməlidir. Yəni, bayaq elə sonuncu bizim müəllimənin də qeyd elədiyi kimi, bəli, hər bir şagirdin şəxsi uğuru onun özünə görə fərqlidir, spesifikdir. Bu elə yuxarı yaş qrupu insanlar üçün də aiddir, yəni uğurlar təkrarlanmır. Hər kəs üçün özünə məxsusluğu ilə seçilir. Glasser'ın bütün fikirlərini o iki qismə ayrılıb, 1985-ci ilə qədərki fəaliyyətinə qədər bir düşüncə sərgiləyib, amma 85-ci ilə sonraki tədqiqat nəticələri isə bir fərqli fikirlər irəli sürüb, amma hər bir halda ümumi qaydalara, ümumi fikirlərə zid fikirləri olmayıb. Nədən söhbət gedir? O qeyd edir ki, şagirdlər rasional varlıqlardır, öz davranışlarına nəzarət edə bilərlər. Düzgün seçimlər, düzgün davranışlar, səhv seçimlər, səhv davranışların nəticələridir. Müəllimlər şagirdlərin düzgün seçimlər etmələrinə kömək etməyə məcburdular. Şagirdinə qayğı ilə yanaşan müəllim yanlış davranışa görə heç bir bəhanə qəbul etməməlidir. Sinif qaydaları önəmlidir. Fikir verirsə, yenə də biz sinif qaydalarının üzərinə gəlirik. Şagird bu qaydalara əməl etməyə məcbur edilməlidir. Yəni, məcbur edilməlidir, mən biraz daha açmaq istəyərdim ki, yenə də qaydalara əməl edilmədiyi halda hansı inzibati cəza tədbirləri var, bu da olmalıdır. Və sinif görüşləri, yəni söhbət birlikdə toplantılardan gedir, sinif qaydalarını müəyyən etmək və davranışları nəzarətdə saxlamaq üçün önəmli bir vasitədir. Yenə də, bilmirəm, indi hansı tezlikdə olur məktəbdə sinif rəhbəri ilə və yaxud da psixoloqla həmin sinifin bir arada oturub tədrisdən yox, ümumiyyətlə bir söhbət aparması, bir fikir mübadiləsi aparması hansı tezlikdə baş verir məktəblərdə? Bunu Glasser çox önəmli hesab edir. Sinif bir arada olmalıdır və bunlar bu görüşlərdə, bu toplantılarda fikir mübadiləsi aparmalıdırlar. Glasser qeyd edir ki, şagirdlərin arzulmaz davranışlarının təməlində onların əvvəl yaşadıqları hadisələrin təsiri var. Hətta bunu, əgər siz Triumf filmindən sona qədər baxacaqsınızsa, orada da görəcəksiniz ki, bu modelin Ron Clark'la tətbiq edir. O başa düşür ki, bugün sinifdə aqressiya göstərən, bugün sinifdə tabiçilik göstərmək istəməyən şagirdin hansısa bir yaşantı təcrübəsi var ki, o oradan yaranan emosional hissləri gətirib sinif ortamında nümayiş elətdirir. Glasser belə halların olduğunu və təsirlərini inkar etməməklə yanaşır. Həmçinin insanların ağlının olduğunu və məntiqli seçimlər edə biləcəkləri fikrini də irəli sürür. O deyir ki, biz şagirdə uşaq kimi, düşünə bilməyən bir varlıq kimi baxmamalıyıq. O hələ nə ağlı kəsir, o hələ nə deyə bilər, nə düşünə bilər? Yox. Bəli, şagird də məntiqli ağlı ilə düşünə bilir, sadəcə onun düşüncələrini müsbət istiqamətə yönətmək müəllimin borcudur. Nəinki ona ağıl vermək, nəinki ona o bilmirmiş kimi, o düşünə bilmirmiş kimi mesaj və ya davranış hərəkətləri ilə belə deyək ki, ismarış vermək. Daha çox şagirdin özünün ağıllı olduğuna, rasional qərarlar verə biləcəyinə, o potensialın onda olduğuna və sadəcə mənim onun həmin qərarlarını müsbətə dəyişməyə kömək edəcəyimə inandırmaq lazımdır. Müəllimin vəzifəsi şagirdin düzgün seçim etməsinə yardımcı olmaq və şagirdlərin deməli, alternativ qəbul edilə bilən davranışlara yönəldilməsinə kömək etməsidir. Glasserə görə sinifdə istənilən intizamı yaratmaq müəllimin əlindədir. Yəni, müəllim də aciz deyil, müəllim də istəsə sinifdə intizam, nizam qaydalarını müəyyənləşdirə bilər. Şagirdlərə məsuliyyət vermək lazımdır, qaydaları şagirdlərlə birgə müəyyən etmək lazımdır, bəhanə qəbul etməmək lazımdır, sinifin dəyərlərini müəyyənləşdirmək lazımdır. Yəni, bizim birlikdə bu birgə fəaliyyətimizin dəyərləri nədən ibarət? Nədir bizim prioritetlərimiz? Uyğun alternativlər təklif etmək lazımdır. Məntiqi seçimlər təqdim etmək, həmçinin mən dərdim ki, həmin məntiqi seçimləri həm də təqdir etmək lazımdır. Səbirli və dözümlü olmaq lazımdır. Eyni zamanda görüşlər, yəni toplantılar təşkil etmək lazımdır. Çünki dərs mühitində
Ancaq mövzu üzrə müəyyən fəaliyyətlər baş verdiyi üçün həqiqətən şagirdlərin bəlkə də evdə də danışmağa imkanları o qədər yoxdur və ya da onu ailəsi ilə bölüşə bilmədiyi müəyyən ola bilər fikirləri var. Yol göstərən ola bilər, yoxdur, hansısa bir istiqamət verilməlidir ona və s. Ona görə dərsdən ziyadə bir oturaq danışaq, bir söhbət edək, bir fikir mübadiləsi aparaq kimi görüşlərin olmasını Glaser önəmli hesab edir. Glaser sinif toplantılarının yaxşı intizam yaratma sistemi üçün vacib olduğunu ifadə edərək, toplantıları sosial problemləri həll etmək üçün keçirməli, təhsil məqsədli toplantılar və açıq görüşlər olmaqla üç başlıq altında bölür. Deməli, bunu qeyd edir ki, biz o toplantılarda yaxşı yığışdıq, şagirdlərlə bir araya gəldik. Nədən danışaq? O qeyd edir ki, üç mövzu müəyyənləşdirə bilərsiniz. Bir, hansısa bir sosial problemin həll eləmək üçün bir toplantı eləyək. Və yaxud təhsil məqsədli bir toplantı eləyə bilərsiniz. Və yaxud da bir açıq görüş, istənilən bir açıq mövzu üzərində də şagirdlərin bir araya gəldiyi toplantılar təşkil eləmək olar. Və diqqət elədiyim kimi, Glaser'ın 85-ci ildən sonraki araşdırmaların nəticəsini ümumiləşdirmiş bir başqa düşüncə sıralaması mövcuddur. Burada da qeyd edilir ki, bütün davranışlar fərdin ehtiyaclarını qarşılamaq üçün özünü idarə etməsindən irəli gəlir. Fərd hər zaman özünə ən uyğun davranışı nümayiş etdirir. Aidiyyat, güc əldə etmək, azad olmaq, əylənmək kimi təbii ehtiyacları var. Bu ehtiyaclar qarşılandıqca zövq alınır, qarşılanmadıqda isə ruh düşkünlüyü yaşanır. Yaxşı intizama malik məktəblər daha az sayda ruh düşkünlüyü yaşamış şagird və müəllimlər olan məktəblərdir. Bu çox yaxşı bir fikirdir əslində. Yaxşı, hətta bura müəllim nüansını da əlavə edib. Yaxşı intizama malik məktəblər daha az sayda ruh düşkünlüyü yaşamış şagird və müəllimləri olan məktəblərdir. Sinifin təsdiq etdiyi intizam proqramları hazırlanmalıdır. Şagirdlər öyrənmə prosesində gücə sahib və azad olduqlarını hiss etməlidir. Əylənərək öyrənməlidirlər. Bizim növbəti modelimiz Jakobs Coyne'ın modelidir. Bu modeli dalga təsiri də adlandırırlar. Coyne'ın araşdırmasında Haus nəzəriyyəsində qeyd olunan dalga effektinin sinifdə nizam intizamının təmin edilməsində əhəmiyyətinə diqqət çək. Əslində siz böyük əksəriyyətiniz, mən əminəm ki, bu modeli tətbiq edirsiniz. Adını bilməsək belə, amma modeli tətbiq edirsiniz. Nədə söhbət gedir? Kaunin fikrincə, müəllim şagirdin arzuolunmaz davranışını düzəldəndə, bu, digər şagirdlərində davranışına təsir edir. Dalga effekti ilə bağlı araşdırması belə baş verir ki, o bir gün mühazirə zamanı şagirdin qəzet oxumağa etiraz etməsini görür, dərsdə şagirdin qəzet oxumasına etiraz edir və o qəfildən sinifdəki digər şagirdlərin də davranışında fərq olduğunu hiss edir. Görür ki, digər şagirdlər də artıq dik otururlar və dərsi daha diqqətlə dinləməyə başlayırlar. Bunu öz siniflərimizdə də müşahidə etmişik ki, bir şagirdə qarşı onu qaydaya, intizama dəvət etdikdə digərləri də artıq, deməli, müəllim bunu bu şəkildə istəyir və yaxud da aha, hansısa bir nüans müəllimin diqqətindən yayılmadı, gördü və biz də tez özümüzü yığışdıraq. Bu artıq Coyne modeli ki, dalğa şəklində yayılır. Cəzalandırmanın arzuolunmaz davranışın qarşısını almaqda təsirli olmadığını bildirir və şagirdlərin müəllimi sevdikləri zaman və ona hörmətlə yanaşdıqda daha çox müsbət davranışlar göstərəcəkləri ilə bağlı fikir irəli sürür. Bunu bayaq bir neçə müəllimimiz də qeyd etdi ki, şagird müəllimi sevirsə, ondan müsbət davranışlar, müəllimin ona qarşı davranışlarında müsbət davranışları daha çox görürsə, sözsüz ki, o dərsdə, o xüsusən həmin müəllimin yanında, həmin müəllim iştirak etdiyi ortamlarda özünü çox nizam intizamla aparır. Sinifdə arzu olunan şagird davranışları, xüsusən qaydaların, keçidlərin, xəbərdarlıq və fərdi məsuliyyətin yer aldığı təsirli tədris üsulları ilə də bağlıdır. Coyne'nin üzərində durduğu əsas anlayışlar var, bəzi anlayışlar. Bunlar dalğa təsiridir, şahidlikdir, üst-üstə düşmə, türkcə buna örtüşmə deyilir və bir də, elə biz də işlədirik o sözü, və bir də hərəkətin idarə etməsidir. Dalğa təsiri bir şagirdin arzuolunmaz davranışının müəllim tərəfindən düzəldilməsi ilə digər şagirdlərində bundan təsirlənməsidir. Şahidlik müəllimin bütün sinifdən xəbərdar olmasını ifadə edir. Bu davranış sözlərdən daha təsirlidir. Şagirdlərin müəllimin hər şeydən xəbərdar olduğunu bildiyi halda yanlış davranış nümayiş etdirməkdən çəkinirlər. Yəni, müəllim bir proses zamanı, dərs prosesi zamanı bir neçə prosesə nəzarət etdiyini şagirdə hiss etdirməlidir. Yəni, mən üzümü çevirib lövhədə nəsə yazıramsa, mən hiss edirəm ki, arxada X adam hələ də dəftərini açıb yazmağa başlamayıb və s. Bu artıq hiss yaradır ki,
müəllim deməli bizi görür. Müəllim deməli bütün prosesləri nəzarətdə saxlaya bilir. Bu xüsusi bacarıq tələb edir, xüsusi diqqət tələb edir müəllimdən, amma Kaunin bunu çox önəmli hesab edir. Yəni bir şeyə dərsdə yalnız mən dərsimi deyəcəm, kim nə istəyir onu eləsin. Diqqətimdən digər adamlar yayındı, bilmirəm nə necə baş verdi ki, son situasiya videolarda da biz bunu görürük ki, müəllim oturur jurnalını yazır ki, nə istəyir eləsin. Belə olmamalıdır. Yəni şagird hiss etməlidir ki, onu müşahidə edən var. Üst-üstə düşmə məsələsi nədir? Bu iki hadisədə eyni anda iştirak edə bilmək bacarığını göstərir. Məsələn, kiçik bir qrup fəaliyyəti əsasında fəaliyyətə qatılmayıb, öz aralarında söhbət edən şagirdləri fəaliyyətə cəlb edərkən və onları sakitləşməyə çalışarkən qrupun fəaliyyətinin kəsintisizliyini təmin etməklə şagirdlərə rəhbərlik edilməsidir. Ki bunu da bir çoxunuz edirsiniz o prosesdə həm qrupa yönəlmək, həm digər qrupun suallarını cavablandırmaq, həm vaxtı idarə etmək və s. kimi. Hərəkətin idarə etməsi isə Coyne'un burada fiziki hərəkətdən bəhs etmir. Bir fəaliyyətdən digər fəaliyyətə keçid zamanı olan hərəkətlikdən bəhs edir ki, bu da mərhələli keçid. Şagird diqqətinin bir fəaliyyətdən digərinə asanlıqla yönəlməsini təmin edir və şagird diqqətini hər zaman iş üzərində sabit saxlayır. Sinifdə baş verənlərdən xəbərdar olmaq və müntəzəm şəkildə prosesdə olmaq lazımdır. O farkındalıq deyirlər, anında olmaq deyirlər. Yəni, müəllim prosesin özündə olmalıdır. Yəni, bütün fikri ilə, düşüncəsi ilə o prosesin içində yer almalıdır. Eyni vaxtda birdən çox hadisə ilə maraqlanmalıdır. Arzu olunmaz davranışdan öncə uyğun gələn hədəfi müəyyənləşdirməlidir. Darıxdırıcı olmayan tədris proqramlarının təşkil olması da burada əsas məsələlərdəndir. Növbəti model Frederick Skinner modelidir. Bu isə davranış dəyişdirmə modeli olaraq adlandırılır. Bu modeldə əsasən sinif qaydalarının və sinifdə şagird davranışlarının nəticələrinin müəllim tərəfindən şagirdə izah edilməsinin vacibliyi üzərində durulur. Baxın, bura qədər biz danışdıq ki, sinif qaydaları şagirdlərlə birlikdə tərtib edilməlidir. Çox vacibdir. İkinci danışdıq ki, bütün icra olunacaq işlərdə şagird bir təlimatlandırılmalıdır, aydın bir təlimat almalıdır. Bəli, bu da çox vacibdir. Amma bu Frederick Skinner modelində, davranış dəyişdirmə modelində bir başqa məqam da var ki, burada qaydaların tərtibində ola bilər ki, şagird müəllim tərəfindən də həmin qaydalara təkliflər var və onlar şagirdlərə izah olunmalıdır. Nəyə görə bu vacibdir? Nəyə görə bu qayda bu məktəbdə, bu sinifdə vacibdir? Şagird davranışını dəyişdirmə və təsir etmədə daha çox mükafat və cəzalandırmanın olduğunu qeyd edir ki, bu çox vacibdir. Buna bağlı da çox maraqlı kitablar var. Cəza adını tam deyəcəm, Özgür Bulatın bir kitabı var, məni ödüllə cəzalandırma. Ümumiyyətlə, mükafat və cəzalandırma tədris prosesində və yaxud da insan yetişdirilməsində uşaqlara münasibətdə çox fərqli fikirlər var. Ki artıq hər bir yaxşı hərəkətə görə mükafat istəmə ehtiyacı yarana bilər, təmənnasız könüllülük də hansısa bir işin icrasını etməyə bilər, çünki həmişə bir mükafatı gözləyir və s. Amma bunu fərqli yöndə sinifdə normunu qaçırmamaqla, həddini belə deyək, o normanı aşmamaqla da tətbiq etməyin vacibliyi təcrübələrdə sübut olub. İndi biz sizinlə o təcrübələrə baxacaq. Deməli, qeyd olunan modeldə mükafatlandırılan davranışın gücləndirilmiş olacağı, mükafatlandırılmayan davranışın isə zəifləyəcəyinə fikir vurğusu edilir. Nədən söhbət gedir? Əgər siz hansısa bir yaxşı davranışı, o pekişdirmək deyirlər türklər, yəni həmin davranışın güclənməsini, davamlı olmasını, dayanıqlı olmasını istəyirsinizsə, bunu şagirdə və yaxud da uşağa mesaj olaraq verməlisiniz. Aha, bax, bu davranışın yaxşıdır. Bunu siz elmi yolla uşağa izah edə bilməzsiniz, yaxud da şagirdə izah edə bilməzsiniz, çünki o hələ o səviyyədə deyil. Onu anlayacaq o elmi məlumatların qəbul ediləcək. Həm də onun heç maraqlı deyil bu. Deməli, biz buna şagird, xüsusən kiçik yaşlı uşaqlarda həmin yaxşı davranışları gücləndirmək istəyirsə, davamlılığını təmin etmək istəyirsə, mütləq onları mükafatlandırmalı. Hə, necə, nə cür? Bu artıq sualdır. Gördüyünüz kimi bir qutu düzəldilib. Qutu işıq və səs keçirməyən bir qutudur. Biz buna elə Skinner Box deyəcəyik, yəni alimin adına müvafiq olaraq. Və içərisində, həmin qutunun içərisində pedal yerləşdirilir. Pedala basıldıqda, yəni sıçan tərəfindən həmin pedala basıldıqda müəyyən miqdarda su və yemək ona verilir. Bütün bu pedal presləri onları qrafikə köçürməklə ölçürlər. Yəni hər müddət ərzində neçə dəfə pedala basır və biz neçə dəfə ona
bu pedala bastığına görə qida və su veririk. Məqsəd sıçanın pedala basaraq yemək almağını öyrənməsidir. Bu Pavlovun təcrübəsinə də oxşuyur. Və sıçana əvvəlcə qutuda qalıb və ətrafı kəşf etməyə icazə verirlər. Kəşfiyyat zamanı sıçan pedala təsadüfən toxunduqda yeməklə mükafatlandırılır. Bir müddət sonra sıçan pedala yaxın olan bölmələr ətrafında dolaşmağa başlayır. Yəni bu həndəvərdə. Çünki o haradasa bir dəfə ya iki dəfə bura toxunduqda artıq qida alıb. Amma bu hələ onda oturuşmamış bacarıqdır. Bu ərazilərdə səyahətdə pedala təsadüfən toxunma ehtimalını artır sıçanın və sıçan təsadüfən ən azı bir dəfə pedala toxunur. Və təbii ki, bu mərhələdə həmin pedalı sıxma vəziyyətinə keçir və ayağa qalxıb həmin yeməyi alır. Yemək ona verilir, bu yeməklə mükafatlandırılır. Təsadüfən basmalar nəticəsində yemək alan sıçan pedalı güclü basmağa başlayır. İndi sıçan necə yemək alacağını artıq bilir və bu artıq öyrənilən bir davranış kimi qeydə alınır. Daha sonra sıçanın cəza qarşısında, bu onun mükafatlandırması oldu. Gəldi pedala bastı və müəyyənləşdirdi ki, pedala hər bastıqda mənə su və qida verəcəklər. İndi bunun cəza qarşılığını müəyyənləşdirmək istəyirlər və cəza qarşısında necə davranacağını müəyyənləşdirmək istəyirlər. Bunun üçün də bir neçə düymə əlavə həmin yerə qoyurlar, şəkildə bu aydın görünür. Aç sıçan şok düyməsini bastıqda, şokdan sonra həmin gün bir daha düyməni basmır. İkinci gün yenə eyni tətbiq davam edir və sıçan yenidən o düyməni basır və həmin gün başqa heç bir düyməni basmır. Üçüncü gündə heç bir şey baş vermir. Yəni heç bir yenilik, yəni sıçanın gözləntiləri belə deyək baş vermir. Beləliklə cəza aradan qaldırıldıqda sıçan davranışın necə dəyişəcəyini görmək istəyirlər və sıçan düyməni basdıqda heç bir sarsıntı olmadığını anlayır və davranışın təkrarlama ehtimalını artırdığını müşahidə edir. Nəticə nədir burada? Nəticə odur ki, gücləndirici davranışın təkrarlanması, yəni yemək alma ehtimalı artırır. Amma cəza ki, ona biz şok veririk, bu arzu olunmaz davranışı aradan qaldırmır. Onu bir anlıq yatırır və onun edilmə ehtimalını azaldır. Cəza mühitdən geri çəkildikdə isə arzu olunmaz davranışlarda yenə də artım müşahidə olunur. Friedrich Skinner modeli davranış dəyişdirmə modeli dəstəkləyici növlər təklif edir. Yəni, şagirdin biz deyiriksə ki, müəyyən davranışları mükafatlandıraraq davamlılığını təmin etməliyik. Onun hər dəfə bu məsələdə yaxşı xüsusiyyətlərin davamlı olsun deyə bunu istəyiriksə, müəyyən dəstəkləyici tədbirlər də görməliyik. Birinci, sosial dəstəkləyicilərdən danışır. Bu nə ola bilər? Sözlər ola bilər, jestlər ola bilər, mimikalar ola bilər. İkinci, simvollu dəstəkləyicilər ki, yenə də məqsəd odur ki, onun yaxşı davranışlarını təqdir edərək bunu dərinləşdirək. Bu halda şagirdlərə ulduz və yaxud da qiymət vermək, dəftərlərdə gülən simalar çəkmək ki, bunu çoxumuz edirik və yaxud da rəngli yapışqanlar vermək və s. Üçüncü isə fəaliyyətə əsaslanan dəstəkləyicidir ki, bu da şagirdlərin məktəbdə etməkdən zövq aldıqları fəaliyyətlərə əhatə edir. Kiçik yaşlı uşaqlar üçün ən təsirli dəstəkləyici müəllimin yanında əyləşmək, mahnı oxumaq, daha böyük yaş qruplarında oyun oynamaq, sinif yoldaşı ilə birlikdə tapşırıq yerinə yetirmək, ev tapşırıqlarından azad olunmaq kimi nümunələr göstərilə bilər. Bir effekt prinsipdən danışmaq istəyirəm. Bu da primat prinsipidir. Nədən söhbət gedir? Primat prinsip olaraq bilinən belə bir prinsip var ki, müəyyən şərtlər altında bəzi reaksiyalara və davranışlara digərlərindən daha çox üstünlük verilir. Bu davranışlar gücləndirici kimi istifadə edilə bilər. Yenə də yaxşı tərəflərin daha qalıcı inkişafı üçün. Bu prinsipə həm də nənə qaydası deyirlər. Nədən söhbət gedir? Yəni, adətən nənələr uşaqları qidalandırmağa, nəvələri yemək yərkən də xüsusən səsləndirir. Əvvəlcə, məsələn, bunu ye, sonra sənə bunu verəcəm, bunu alacaq və s. kimi. Başqa sözlə desək, orqanizmin etməyi sevdiyi situasiyalar onun sevmədiyi vəziyyətlər üçün möhkəmlətmə kimi istifadə edilə bilər. Primat prinsipinə misal olaraq ailənin uşağına ev tapışığını bitirdiyi təqdirdə televizora baxa biləcəyini söyləməsi. Məsələn, bu primat prinsipi adlandırıla bilər. Təsirli sinif idarəçiliyi ilə bağlı da bəzi fikirləri ümumiləşdirir, Skinner və bildirir ki, mükafatlandırmanın sistemli istifadəsi şagird davranışlarını gözlənilən istiqamətdə dəyişə bilər, yəni müsbətən.
Davranış gücləndiricilərlə dəstəklənməzsə, onda zəifləyər. Biz bundan əvvəlki təcrübədə gördük, siçan üzərində aparılan təcrübədə. Cəzalandırmaqla da davranış zəifləyə bilər. Amma o deməkdir ki, o itəcək. Müəllim ilkin etaplarda sabit gücləndiricilərlə ən yaxşı nəticəni əldə edə bilər. Öyrənmə gözlənilən səviyyəyə gəldikdə fasiləli gücləndirici. Bundan sonra buna dəstəkləyici də deyə bilərik. Fasiləli gücləndiricilər ilə bu səviyyədə qalmasını təmin edir. Davranış dəyişikliyi üçün müxtəlif növ dəstəkləyicilərdən də istifadə edə bilər. Növbəti model Marlin-Counter modelidir. Bu da özgüvənə əsaslanan bir modeldir. Xanım Marlin-Counter belə bir modeldə ifadə edir ki, müəllimin ilin əvvəlində sinif qaydalarını yazılı şəkildə müəyyənləşdirməsi, gözləntilərini izah etməsi və şagirdlərə məsuliyyət verməsi vacibdir. Bunu biz əvvəlki modellərdə də gördük. Yəni, qaydalar birlikdə təşkil olunmalıdır, gözləntilər izah edilməlidir, yəni biz şagirddən nə gözləyirik. Düzdür, bəzən biz bunu icmalda, planda, proqramda yazırıq, amma biz bunu şagirdə bildirmirik ki, o bilsin bizim ondan gözləntilərimiz nədir, nə gözləyirik həmin şagirddən. Bu gözləntilər həmin şagirdlərlə paylaşılmalıdır. Kənardan nəzarət əvəzinə daha çox daxili nəzarət və intizama diqqət yönləndirilməlidir. Bundan əvvəlki modellərin birində də biz bunu gördük ki, biz şagirdə rasional qərar verən ağıllı şəxs kimi özümüzdə də onu o şəkildə qəbul edirik və onun davranışlarına nəzarət edəcəyinə, özünün daxili intizamını formalaşdıracağına da inanırıq. Marlin-Counter modelində müəllimin başlıca vəzifəsi tədris mühitini, öyrənməni ən yüksək səviyyədə həyata keçəcək formada təşkil etməkdir. Burada sinifdə tələb olunan nəzarəti təmin etmək üçün isə bir neçə vacib məqamları qeyd edilir. Qaydalar, prioritetlərini və gözləntilərini izah etmək. Yenə də ünsiyyət qurmaq, şagirdlərə bunu bildirmək. Biz ondan nə istəyirik, nə gözləyirik? Məktəb olaraq, müəllim olaraq, icma olaraq və s. Aydın, səmimi səs tonundan istifadə etməli və göz kontaktı yaratmalı. Çox önəmlidir. Qorxu yaratmadan və qışqırmadan təsir edə bilməli. Hətta bizim cənab nazirin çıxışlarının birində də var idi ki, bəzən şagirdlə tədrisi təşkil edən şəxs, bu hər kim ola bilər, ya müəllim də ola bilər, valideyn də ola bilər, bacısı ola bilər, qəyyumu ola bilər və s. Bəzən başa düşürük ki, qışqıranda o daha yaxşı başa düşəcək. Əslində, yəni bizim onda səs tonumuzun qalxması artıq şagirddə kaç kurtul, yəni artıq bir təhlükə var siqnalını verir və artıq o düşünə bilmir. Biz ona nə deyirik, nə istəyirik. Ona görə hətta o baxça ilə bağlı videoda da biz eyni şeyi görürük. Qışqıraraq deyildiyi üçün şagird onun dediyini edə bilmir. Çünki o başa düşmür, o söhbət nədən gəlir. Artıq çünki şagird ona yönəlir. Onda belə bir mexanizm başlayır ki, aha, sən təhlükədəsən. Sənin üzərindən qışqırırlar, səs tonu yüksəlib, aqressiya var. Sən təhlükədəsən, nəsə etməlisən, yəni müdafiə üçün nəsə etməlisən. Artıq o qışqırılaraq deyilən təlimatda nə deyilir, nə istənilir, onu dinləmək, anlamaq mümkün deyil. Sözlü münasibəti gücləndirici olaraq bədən dilindən istifadə etməli. Buna qədər ki, metodlarda biz bundan danışmamışdıq. Və vermək istədiyi ismarıcı hər zaman təmkinlə təkrar etməli. Bəli, davamlı olaraq istənilən nədirsə, o təkrar edilməlidir. Bu da bizim işimizdir. Hətta bir şey başa düşülmürsə, 100 dəfə də belə izah etməyə hazırıq. Amma fərqli üsullarla. Eyni şeyi 100 dəfə demək bu anlaşılan deyil. Bir şeyi 100 üsulla demək lazımdır ki, onun hansısa biri şagird tərəfindən qəbul edilsin. Bu modeldə müəllimlərə düşmən münasibəti nümayiş etdirən müəllim əvəzinə dəstəkləyici müəllim müsbət auralı, dəstəkləyici, qoruyucu, yaradıcı bir sinif və tədris mühitinin bünövrəsi olaraq təqdim edilməlidir. Bir çox müəllim nəzarət barədə yanlış fərziyyələri sahibdirlər, daimi nəzarətin yorucu və qeyri-insani olduğuna inanırlar. Halbuki daimi nəzarət düzgün təşkil, düzgün şəkildə istifadə olunarsa çox humanist və sərbəstləşdiricidir. Carterin müəllim üçün və şagird üçün haqq və hüquqların müəyyənləşməsi ilə bağlı da fikri var. O düşünür ki, müəllim ən uyğun tədris mühitini yaratmaq haqqıdır, həm də hüququdur. Uyğun davranışı gözləmə və tələb etmə haqqı var. Ehtiyac hiss etdikdə rəhbərlik və valideynlərdən yardım etmək, yardım istəmək haqqı olaraq da müəllim haqlarını müəyyənləşdirir. Şagirdlər üçün isə müəllimlərdən yardım tələb etmək haqqı və necə davranacaqlarını seçmək haqqı. Yəni, yenə də biz onun davranışlarına hörmətlə, aldığı qərarlara hörmətlə yanaşdığımızı nümayiş etdiririk. Müsbət intizam aşağıdakı davranışları əhatə edib, təsirliliyini yüksəltmək üçün davamlı olaraq istifadə edilməlidir. Nələrdən? Gözləntiləri açıq şəkildə bildirmək. Şagirddə nə gözləyirik? Bəyəndim və ya bəyənmədim söyləməyə bacarmaq. Yəni, nə bizə xoşdur, nə bizim üçün uyğun deyil.
Gözləntilər və hisslər mövzusunda təkidli olmaq, qərarlı səs tonunu istifadə etmək, göz kontaktı qurmaq, sözlü münasibəti sözsüz münasibətlə dəstəkləmək, yəni verbal və qeyri-verbal ünsiyyət, uyğun davranış üçün tələb və xahişlər əvəzinə ipucları, suallar vermək, xüsusən mən dilini istifadə etmək, şagirdlərə qarşı mülayim, amma qətiyyətli olmaq. Və Carterin fikrinə əsasən müəllimlərin intizam yaratmaqda daha mülayim olmaları üçün diqqət etməli olduqları bəzi məsələlər var. Bu da müsbət cavab vermə üsullarından istifadə etmək, anlaşıqlı məhdudiyyətlər və nəticələr müəyyən etmək, prosedurlar tətbiq etmək. Mütləq sinifin bir prosedurları olmalıdır. Olumlu intizam planları hazırlamaq və tətbiq etmək. Bundan əvvəlki modellər də bunu bizə təklif eləyirdi. Qeyd aparmaq, yaddaşa güvənməmək. Bu da çox önəmli məqamdır. Nəzərə alsaq ki, müəllim ibtidai sinif istisna, çünki o davamlı olaraq 4 il eyni uşaqlarla işləyir və buna az çox bələdliyi daha çox artır. Amma yuxarı sinif bir neçə sinifdə fərqli şagird kontingentlərlə qarşılaşdığı üçün mütləq şagirdlərlə bağlı yadımda qalar yox, o qeydləri, həmin hadisələri və yaxud da prosesləri qeydə almağı da bu çox yaxşı qeyddir əslində, vacib məsələdir ki, qeydlər aparmağı da önəmli hesab edir və şagirdlərə köməklik göstərməkdə məktəb idarəçilərinin dəstək istəmək. Bəzən elə olur ki, sinifin hər hansı bir problemi baş verir, müəllim sadəcə olaraq bunu demək istəmir məktəb direktoruna və yaxud da direktor müavininə ki, bu halda özünü belə qiymətləndirir ki, mən zəifəm, yəqin ki, bunu rəhbərliyə demirəm. Yaxud da onlara deyib kömək alacaqsa, onların gözündə mən işi icra edə bilməyən kimi qalacaq. Belə deyil, məktəb idarə etməsi bir şəxsin məsuliyyətində deyil. Biz burada şəxsi məsələlərimizi müzakirə eləmirik. Hansısa bir şagirdlə bağlı, bugün demədiyim, bugün biraz çəkindiyim ki, istəmirəm kimsə bilsin, elə başa düşər ki, mən sinifi idarə edə bilmirəm və yaxud da mən siniflə ünsiyyət qura bilmirəm, kommunikasiya problemi və s. O problem sabah çox böyüyə bilər və bu nəinki bir müəllim üçün, bir məktəb üçün, bir icma üçün, bir dövlət üçün, bir ölkə üçün ciddi bir insidentə gətirib çıxarda bilər. Ona görə bəzən problemləri bölüşmək, görürsünüz, biz bundan əvvəlki modellə deyirik ki, toplantılar eləyəndə şagirdlərə icazə vermək ki, onlar öz fikirlərini, problemlərini, düşüncələrini paylaşsınlar. Bu həm də məktəb idarə ediciləri üçün bir siqnaldır ki, toplantılarda müəllimlərə də söz haqqı vermək, bəzən də fərqli görüşlər təşkil edib siniflə bağlı vəziyyəti müzakirə etmək və nə kömək edə bilərəm, bu sinifin daha yaxşı olması üçün mən nə edə bilərəm, sizə necə kömək edə bilərəm deyə müəllimə bir yardım əlini, dəstək komponentini də yardım əlini uzatmalı, dəstək komponentini göstərməlidir. Bu çox önəmlidir əslində. Yəni, məktəb hamımızın məktəbidir. O, bir məktəb idarəçisinin məktəbi deyil. Məktəb açıq icma məktəbidir. Yəni, bu cəmiyyətin məktəbidir. O, icmada yaşayan insanların məktəbidir. Yəni, bunu yalnız dövlətin məktəbi kimi, direktorun məktəbi kimi simgələmək, işarələmək doğru olmazdı. Çünki orada insan yetişir, cəmiyyət üçün yetişir və bu toplum üçün yetişir. Onun üçün hamımızın məsuliyyəti, dəstəyi eyni səviyyədə olmalıdır. Kantara görə müəllimlər intizam yaratma haqqına bir sıra yanlış ideyalara sahibdirlər. Bunlar aşağıdakılardır. Yaxşı müəllimlər heç bir kömək olmadan insan problemlərini həll edə bilərlər. Bəzən düşünürük ki, bəli, o problemi özü həll edə bilirsə, insan problemi o yaxşı müəllimdir. Bu müəllimlərdə yaranan yanlış stereotiplərdir. Davamlı intizam şagirdlərdə bəzi psixoloji problemlərlə nəticələnə bilər. Ona görə biz həmişə uşaqları nəzarət etməyək. Bu yanlışdır, deyir Kantor. İntizam problemləri şagirdlərin istəklərini qarşılamaq üçün fəaliyyətlər təmin edildikdə azalır ki, elə deyil. Yanlış davranışların yaranmasına səbəbkar müəllimlərdir. Bəzən belə bir düşüncə var, bu da doğru deyil. Ümumiyyətlə, hər hansı bir fəaliyyət bir neçə təsir edici qüvvədən yaranır. Yəni, yalnız məktəbdə baş verən problem məktəbdə olub deyə, orada baş verib deyə məktəblə bağlıdır kimi qiymətləndirmələr aparılması yanlışdır. Çünki prosesə, davranışa, inkişafa təsir eləyən görünən və görünməyən birincili və ikincili qüvvələr və təsirlər var. Sadəcə məkan olaraq harada baş verirsə, ora cavabdehlik daşıması da doğru olmazdır. Bundan öncə də biz müzakirəmizə apardıq ki, ailədən gələn uşaqlar ailədə də intizama dəvət olunmalıdır. Yəni, bir tərəfli bu proses yerinə yetirilə bilməz. İntizam haqqında düzgün fikirləri isə qısa şəkildə belə sıralayır ki, psixoloji təhlükəsizlik üçün intizam lazımdır, təhlükəsizlik üçün intizam lazımdır, təsirli tədris mühiti üçün intizam lazımdır, davranışlara nəzarət etmək üçün intizam lazımdır.
Biz 2015-ci ildə bir Amerika proqramı vasitəsilə Amerikadakı məktəblərin dərslik və tədris prosesinin qiymətləndirməsinə bağlı bir layihəyə qoşulmuşduq. Və həmin məktəbləri biz ziyarət edəndə sözsüz ki, onlar da bizdən təcrübələrimizi soruşurlar. Sizdə məktəb necədir, sizdə sinif necədir? Bilirik ki, artıq onlar daha rahat şəkildə oturmaq, yəni bizim o sərt nizam-intizam qaydalarımızın çoxu o siniflərdə yoxdur. Və orada bir direktor Şimali Karolinadaydı. O belə bir ifadə səsləndirdi ki, siz çox xoşbəxtsiniz ki, sizin şagirdləriniz nizam-intizam qaydalarınıza tabi olurlar, əməl edirlər. Bizdə o proses tam təmin olunmadığına görə biz bəzi məqamlarda çətinliklərlə qarşılaşırıq. Yəni, o çox çətin hadisələrin baş verməsi Amerikada bir növdə intizam qaydalarına bağlı olduğunu bizə həmin direktor bildirmişdi. Ona görə Carter çox doğru qeyd edir ki, birinci intizam olmalıdır. Yəni, öyrənmənin də təməlində intizam durur. Müsbət vərdişlərin təkmilləşməsi, bir yaxşı işin, davranışın vərdişə çevrilməsi üçün də intizam çox önəmlidir. Bu da Cantor'un bundan əvvəlki modellərdə vurulanmamış yeni bir indikatordur deyək, yeni bir xüsusiyyət kimi yadda qalsın. Cantor'un fikrincə müəllimlərin diqqətli olmağı və sinifdə yaxşı intizam yaratmağı üçün əməl etməli olduqları 5 addım var. Nədir bu? Bir, maneələri görə bilmək və aradan qaldırmaq. Müsbət cavab vermək üsullarından istifadə etməyi alışqanlığa çevirmək. Sərhəd qoymağı öyrənmək. Müəllimlərin tələblərini qarşılamaq üçün müvafiq davranışlardan istifadə etməyi öyrənmək. Müsbət və gözlənilən nəticələrin sistemini tətbiq etmək. İndi mən digər üsullara keçməmiş sizə bir film nümayiş etdirmək istəyirəm. Çox qısa bir epizoddur. Çox məşhurdur. 3 aptal deyilən, 3 dəli deyilən filmdir. Orada çox maraqlı sinifin idarə olmasına bağlı çox maraqlı nüanslar var. Hər fırsatda düzənə qarşı çıxardı. Virüsün yuvasına özgür ruhlu bir kuş konmuştu. Bizler robottuk. Hocalar ne derse sorgusuzca yapardık. Makine olmayan tek insan oydu. Bir makine nedir? Söyler misiniz? Neden gülüyorsun sen? Mühendislik okumak benim çocukluk hayalimdi efendim. Bu isə çox maraqlıdır. Niyəsə bir sinifdə gülən insanlar bizi o dəqiqə qıcıq yaradır. O da maraqlıdır. Yəni, böyük əksəriyyət müəllimlərə sinifdə kimisə təbəssümü qıcıq yaradır. Bu kinoda da o hissə var. Bu qəyarimdə efendim. Sonunda burada olduğum için çok mutluyum. O kadar hevesli olma. Sen önce makineyi tanımla. Efendim, makine insanın daha az emek harcamasını sağlayan bir şeydir. Daha ayrıntılı. Efendim, işi kolaylaştıran ya da zamandan kazandıran herhangi bir şeydir makine. Sıcak günlerde bir tuşa basarsanız serin hava gelir. Klima bir makine. Kilometrelerce uzaktaki arkadaşlarınızla konuşursunuz. Telefon bir makine. Saniyeler içinde milyonlarca işlem yaparsınız. Hesap makinesi makine. Efendim, etrafımız makinelerle dolu. Kalemden fermuara kadar hepsi makine. Aynı saniye içinde aşağı ve yukarı, aşağı ve yukarı. Sanat tanım dedim. Ben de tanım yaptım zaten. Sınavda bunu mu yazacaksın? Bu bir makine. Aşağı yukarı, aşağı yukarı. Aptal. Başka tanımlayacak olan? Evet. Efendim, makineler hareketleri kısıtlanacak şekilde bir araya getirilmiş parçalardan oluşan bir bütündür. Ve bu da demektir ki güç ve hareket, vida ve yuvasına girmesi, levyenin kaldıraç gibi kullanılması, çıkrık ve dönme noktası gibi olaylarda aktarılabilir ve dönüştürülebilir hale getirilir. Özellikle de az ya da çok komplike olarak hareketli parçalar kombinasyonundan ya da tekerlek, levye, dişli gibi basit parçalardan oluşur. Çok güzel. Mükemmel. Oturabilirsin. Teşekkür ederim. Teşekkür ederim. Ben de aynı şeyleri sadece daha basit bir dil kullanarak söyledim. Daha basit bir dil istiyorsan git güzel sanatlara yazıl hemen. Ama efendim, anlamını da bilmemiz gerekmiyor mu? Sadece kitaptaki tanımı ezberlemenin anlamı nedir ki? Kitaptan daha mı zeki olduğunu söylüyoruz. Geçmek istiyorsanız kitaptaki tanımı yazacaksın küçük bey. Ama efendim, başka kitaplar da... Çek dışarı. O neden? Daha basit bir dille dışarı. Aptal. Evet, makinelerden bahsediyorduk. Neden geri döndün? Neden? Bir şey unutmuşum efendim. Ne unuttun? Görsel ya da dokunsal yollarla aydınlanma, anlama, bilgiyi artırma, beynin eğitilmesi amacıyla yapılmış olan
Resimli resimsiz kauçuk kapak, kağıt kaplama, jelatinli jelatinsiz türleri olup, içerisinde ön söz tanıtım filiz bulunan, bilgileri kaydeden, analiz eden, özetleyen, organize eden aletlerdir. Bu da ne demek böyle? Kitap efendim, kitap. Kitaplarımı unutmuşum, alabilir miyim? Neden daha basitçe söylemedin? Az önce denemiştim efendim. Ama basitçesi işe yaramaz. Filmden bir hisse de var. Onu da isterdim izleyersiz. Bir öğrenci baskıyı kaldıramayınca biz mi suçlu oluyoruz? Hayat baskılarla dolu. Hep başkalarını mı suçlayacaksın? Ben sizi suçlamıyorum efendim. Sistemi suçluyorum. Efendim şu verileri bir göz atın. Hindistan intihar vakalarında dünya birincisi. Her 90 dakikada bir öğrenci intihara kalkışıyor. İntihar hastalıklardan çok daha fazla can alıyor. Ortada yanlış bir şeyler var. Diğerleri için bir şey söyleyemem ama burası ülkedeki en iyi okullardan biri. 32 yıldır ben buranın başındayım. Burayı 28.likten birinciliğe yükselttim ben. Bu cevaba çok istedim, dikkatle kulağa salsınız. Direktörün bu sözüne uygun bir cevap. Birinciliğe yükselttim ben. Efendim ne birinciliği? Neydi birinci? Burada yeni fikirler ya da icatlar konuşulmuyor. Notlar konuşuluyor. Sadece bunlar var. Meslekler. Amerika'ya yerleşme. Efendim burada nasıl iyi not alacağı öğretiliyor. Mühendislik öğretilmiyor. Şimdi de nasıl öğreteceğimi öğretiyorsun bana? Hayır efendim ben... Efendim kağıdım... Bugün burada... Vahit Yanatyan, siz oturun lütfen. Karşınızda kendini hoca ilan eden biri var. Bizim kalifiye hocalarımızdan daha yetenekli olduğunu düşünüyor. Profesör Rançoptas Çançat bize mühendislik öğretecek. Bütün gün seni bekleyemeyeceğiz. Bu terimleri tanımlamak için 30 saniyeniz var. Kitaplarınızdan yardım alabilirsiniz. Cevabı bulduğunuzda parmak kaldırın. Kim birinci olacak, kim sonuncu görmüş olalım. Süreniz şimdi başlamıştır. Süreniz doldu. Efendim, süre doldu. Evet. Kimse cevabı bulamadı mı? Şimdi sizden bir dakika önceyi düşünmenizi istiyorum. Ben bu soruları sorduğumda sizde heyecan ya da merak oldu mu acaba? Sevindiniz mi? Kimse sevinmedi mi? Efendim? Hayır. Hepiniz hemen bir yarışa girdiniz. Bu yöntemde birinci gelseniz bile bunun ne faydası olacak? Hayır. Bilgi hazneniz artmış olacak mı? Sadece üzerinizdeki baskı artacak. Bir aslan bile kırbaç korkusuyla sandalyeye oturmayı öğreniyor.
Ama biz bu hastana iyi eğitilmiş diyoruz. İyi eğitim almış demiyoruz. Merhaba. Felsefe dersinde değiliz. Tahtadaki şu iki kelimeyi açıkla sadece. Efendim, bu kelimeleri ben uydurdum. Arkadaşlarımın isimlerini. Farhan ve Racun. Sessiz olun. Saçmalama. Mühendislik böyle mi öğretilir? Ben size mühendislik öğretmiyorum efendim. O sizin uzmanlık alanınız. Ben size nasıl öğretileceğini öğretiyorum. Bu iki situasiyanı gördük. Burada hansı modelin tətbiqini həm məktəb direktoru adına, həm müəllim adına siz tətbiq edərdiniz? Və yaxud da hansı modelin burada pozulduğunu düşünürsünüz ki, bax, bu modeldə bu nüans pozulub. Növbəti üsul, növbəti model təsirli əlaqə mərkəzli modeldir. Bu da Ginnot modeli adlanır. Bu modeldə sinifdə intizamı təmin etməkdə öncəliklə müəllimin şagirdlər üçün gözəl davranış. Bax, çox maraqlı bir məsələyə gəldik, çatdıq. Çox nümunə olması, rol model olması üzərində dayanır. Ginnot modelinə əsasən müəllim sinifin ən güclü komponentidir. Sinif mühitini formalaşdırır və onu qoruyur. Şagirdləri düzgün və yanlış tərbiyə etmək gücünə sahibdir müəllim. Onların effektivliyi məhsuldar bir tədris mühiti yaratmaq istedadına bağlıdır. Yəni, bu birbaşa müəllimlərlə bağlıdır, onların rol model olması ilə bağlıdır. Bu müddətdə müəllim bunları yerinə yetirməlidir, qeyd edir Ginnot. Nəyi? Şagirdləri bütün müsbət və mənfiləri ilə qəbul etmək. Maraqlı bir ifadədir. Bütün mənfi və müsbətləri ilə qəbul etmək, empatiya qurmaq və açıq olmaq, şagirdləri incidən davranışlardan uzaq durmaq və səbirli olmaq. Bundan əvvəlki bir neçə modeldə də bu səbirli, təmkinli olmaq məsələsi qeyd olunub. Ginnot modeli, yəni təsirli əlaqə mərkəzli modeldə aşağıdakı fikirlər səslənir ki, bu da sinifdə yaradılacaq intizamla bağlıdır ki, intizam yavaş-yavaş qazanılan kiçik bir zəfərdir. Sinif intizamındakı ən vacib komponent müəllimin şəxsi intizamıdır. Bu da çox önəmlidir. Bəzən həqiqətən də disiplini olmayan siniflərin, elə sinifə rəhbərlik edən şəxslərinin də o şəkildə olduğunu görürük. Bununla bağlı mən bir maraqlı təcrübəni də sizlə bölüşəcəm bu hissəni bitirdikdən sonra. Yanlış davranışları düzəldərkən pozitiv ismarıcılar istifadə etmək önəmlidir. Pozitiv ismarıcılar şagirdin şəxsiyyətini deyil, vəziyyəti hədəfə almalıdır. Tamilə doğdu, bayaq bunu qeyd etdik ki, aferin çox şey ifadə etmir, amma sən çox çalışdın, buna nail oldun və yaxud sən çox çalışdın, baxmayaraq nəticə belədir, amma sən böyük bir əmək sərf etdin demək daha çox aferini üstələyir, nəinki sadəcə bir aferin səsləndirmək. Şagirdlərdə tələb etdiyi davranışı öz nümunəsində göstərməlidir, çox önəmlidir şəxsi nümunə. Şagirdlərdən tələb etmək əvəzinə onları ortaq əməkdaşlığa dəvət etməlidir, əsəbləşdiyinə uyğun şəkildə ifadə etməlidir, yəni bunu aqressiya göstərərək yox. Şagirdləri ruhdan salmamalıdır. Lağa qoymaq, bəyək filmdə də gördük bunu, tərifləmə, suyu istifadə ola biləcəyindən diqqətli istifadə etməlidir. Mütəmadi üzr istəmə qəbul edilməməlidir. Yaxşı müəllimlər şagirdlərin hörmət qazanmaqlarına kömək edər və öz təcrübələrinə güvənərlər. Ginnot modelinin təsirli əlaqə mərkəzli modelin yaxşı müəllimlərin davranışlarını göstərən xüsusiyyətləri sırasına burada da bəzi fikirlər təkrarlanır ki, doğru yönləndirmə, tərifdən artıq və lazımsız, lüzumsuz tərifdən uzaq olmaq. Şagirdin hər davranışını tərifləmək və xüsusən quru sözçülüklə yenə də onun fəaliyyətinə istiqamət verən hansı addım, hansı əmək sərfiyyətinə görə, yəni bunun ifadəsi ölçülə bilən olmalıdır. Nəyə görə o bu afərini aldı, nəyə görə onun bu işi təqdir olundu, o sözdə ifadədə bilinməlidir. Ginnota görə sevilməyən müəllimləri aşağıdakı şəkildə davranırlar. Onlar əsəbi və təcavüzkar olurlar. Əməkdaşlıq əvəzinə tələblər irəli sürürlər. Şagirdlərin hisslərini görməzdən gəlirlər. Şagirdlərə müxtəlif ləqəblərlə müraciət edirlər. Uzun və mənası olmayan mövzular haqqında danışırlar. Əksərən nəzarət etdirirlər. Tərifdən çox istifadə edirlər və şagirdlərə yaxşı nümunə ola bilmirlər. Bu məqamda bir təcrübəni diqqətinizə çatdırmaq istəyirəm. Hansı ki, şəxsi nümunənin vacibliyini Ginnot önə çəkir. Demə, təcrübənin mahiyyəti nədən ibarətdir? Bir qutu müəyyənləşdiriblər və qutu kənardan görünmür. Onun içərisində
bir neçə ədəd banan yerləşdirirlər və qutuya kənardan baxdıqda onun içində nəyin olub olmadığı müşahidə edilə bilmir. Yəni görünməz bir qutudur və onun üzərinə bir əl içəriyə salmaq üçün, yəni qutunun içərisinə nüfuz eləmək üçün əlini salmaq üçün bir də boru yerləşdirirlər. Və bu təcrübəyə başlayırlar. Təcrübə belədir ki, böyük şəxs, yəni yaşda böyük şəxs həmin qutunun içindən bananı götürmək üçün əlini həmin boru vasitəsilə qutunun içərisinə salır və o qidanı oradan götürür. Eyni proses qeyd olunan yaş aralığında həm şimpanzilərdən, həm də eyni yaş qrupunda uşaqlarla aparılır. Və təkrarlamaq üçün şimpanziyaya verdikdə o da eyni şəkildə əlini qutunun içərisindən salır və həmin bananı, qidanı oradan götürür və yeyir. Eyni məsələni 0-5 yaşlı uşaq üçün də eləyirlər. Və o da eyni şəkildə, xüsusən 3-5 yaş qrupudur, müşahidəyə cəlb olunan. Və o da eyni şəkildə həmin borudan əlini salaraq qutunun içərisinə bananı götürür. İndi təcrübəni biraz dəyişirlər. Bu dəfə qutunu daha şəffaf eləyirlər. Və şəffaf qutunun aşağısında çox rahatlıqla götürülə biləcək bir yer açırlar. Yəni qutunu dəlirlər, belə deyək. Və qutu da şəffaflaşır. İndi yenə də həmin qutunun içərisinə bananı yerləşdirirlər. Və şəxs, bu dəfə nümunə göstərən şəxs, böyük yaş qrupunda olan şəxs, əlini yenə qutunun o boru hissəsindən salır və həmin bananı götürür. Bunu təkrarlamaq üçün şimpanziyə verirlər. Şimpanzi qutuya baxır və görür ki, onun içərisində banan var, çünki artıq qutu şəffafdır və baxır ki, qutunun o şəffaf görünən hissəsində də bir dəlik var. O, baxmayaraq ki, yaşda böyük şəxs ona bu şəkildə nümunə göstərdi, borudan əlini salaraq bananı götürmək. O, elə şəffaf yerdən açılmış dəlikdən əlini salır və bananı götürür. Həmin prosesi yenə də eyni şəffaf qutuda banan və eyni alqoritmlə, hansı ki böyük yenə əlini salır, boru vasitəsilə həmin bananı götürür. Bu dəfə onu uşaqdan eləməyini istəyirlər. Çox maraqlıdır ki, şimpanzi onu böyüyün hərəkətini təkrarlamadı. O gördüyünü eləmədi. O qutuda gördüyünü elədi ki, şəffafdır və rahatlıqla onu götürə bilərəm. Amma uşaqsa, böyük necə addım atmışdısa, o şəkildə də həmin qutuda yenə də baxmayaraq qutu şəffafdır, baxmayaraq orada dəlik var, rahatlıqla götürülə bilər, amma böyüyün etdiyi nümunə nedir? Və burada da belə bir nəticə çıxır ki, həqiqətən də uşaqlar böyüklərin dediklərini və yaxud böyüklərin istədiklərini yox, nəyi ki edirlər, nəyi ki tətbiq edirlər davranışlarında, o davranışları təkrarlayırlar. Və bu təcrübə ilə də bu şəkildə sübut olmuşdur və buna da çox yaxşı bir məqalə yazılıb. İndi sözsüz ki, bunu göndərmə imkanı olmayacaq, amma T-Networking şəbəkəsində biz bunu paylaşarıq, oradan oxuyarsınız, maraqlı bir təcrübədir. Kinot modeli müəllimlərin intizamını təmin etmə formalarına baxdıqda uyğun olmayan intizam təmin etmə üsullarını da ortaya çıxardıb. Hansı hallarda olur bu? Özünə nəzarət itirdikdə, kobud rəftar etdikdə, həddindən artıq reaksiya verilmədikdə, təhdid etdikdə və şagirdlər incidildikdə. Mən növbəti modelə keçim o zaman. Lee Jones və bərabər imkanların pozulması. Müsbət intizam modeli olaraq da ifadə edilən bu modeldə deməli, müəllimlərin yerinə yetirəcəyi bəzi davranışlar sərgilənir. Burada ifadə olunur ki, dərsin böyük bir hissəsi sinifdə intizam probleminin həllinə yönəlir. Bunun üçün sinifdə gəzmək, problemli şagirdləri özünə yaxın yerdə əyləşdirmək, şagirdlərlə mütəmadi göz təması qurmaq, həvəsləndiricilər bütün şagirdləri həvəsləndirmə metodlarına istifadə etmək, öz durmaq tərzimizə, bədən dilimizə fikir vermək, arzulanmaz davranış ortaya çıxmadan onun qarşısını almaq, hər kəsə öyrədə bilməsi və hər kəsin öyrənə bilməsinə yönələn strategiyalar müəyyənləşdirmək lazımdır. Bu modelin diqqət mərkəzi şagirdlərin avtomatik nəzarət mexanizmlərini yaratmalarına kömək etməkdir. Johnson fikrinə görə müəllimlər sinifdəki əsasən zamanlarının 50%-ni yazmayan və dərsi dinləməyən şagirdlərə görə boş keçirirlər. Bu vaxt itkisi dərsə olan diqqətsizlik və icazəsiz danışmaq kimi davranışlardan da qaynaqlana bilir. Müəllimə düzgün bədən dili, motivasiya sistemi və güclü fərdi köməklik kimi üsullardan istifadə etdikdə zaman itkisini də minimuma endirmiş olurlar. Bu modelə görə yaxşı sinif intizamının ən vacib hissəsi bədən dilinin düzgün istifadəsidir. Motivasiya sistemi isə şagirdlərin işlərinə yönəlməsini təmin etmək üçün güclü komponentdir. Johnson fikrincə, müəllimlər sinifdə hər şagirdə təqribən 4 dəqiqə zaman ayırırlar.
bu hal həddindən artıq zaman itkisinə, yəni söhbət bu davranışları yazmayan, oxumayan və s. kimi şagirdlərdən gedir, vaxt itkisinə səbəb olur. Johnson tədqiqatlarına görə sinifin yanlış idarəsi 4 problemə səbəb ola bilər. 1. Bütün şagirdlərə bütün şagirdlərlə işləməyə vaxtın çatmaması, şagirdlərin gözləmə nəticəsində vaxt itirmələri, arzulunmaz davranış üçün mühitin yaranması və daimi asılılıq. Bu 4 problem müəllimlərə necə daha yaxşı köməklik edə biləcəklərini öyrətməklə də həll edilə bilər. Xüsusən birinci sinifdə bu daimi asılılıq məsələsi çox maraqlıdır. Yazırlar və gözləyirlər ki, müəllim gəlib təsdiqləsin ki, bu düzdür, sonra o biri bəndə keçsinlər. Yəni bu biraz şagirdlərin sərbəst qərar verməsinə, gələcək sərbəst qərar vermələrinə də mane olan bir nüansdır. Bu mövzuda atılmalı addımlar aşağıdakı kimi sıralanır. Jones tərəfindən müəllim bütün şagirdləri rahat görə biləcəyi yerdə yerləşdirməlidir. Dərs və mövzu ilə əlaqəli vizual materiallardan istifadə etməlidir. Fərdi köməklik üçün ən uyğun zaman müəyyən edilməlidir. Johnson nəzarət sisteminin əsasını bədən dili, motivasiya sistemləri və təsirli kömək, yəni effektiv kömək təşkil edir. Digər bir modelimiz Fritz Reid və son iki modelimiz qalıb artıq. Fritz Reid və William Wattenberg modelidir. Bu model insan bu model modeldə irəli sürülən fikir bundan ibarətdir ki, insanlar qrup daxilində fərdi olaraq davrandıqları üçün fərqli davranışlar sərgiləyirlər. Başqa sözlə desək, müəllim arzulunmaz davranışları dəf etmək üçün təsirli fəaliyyətləri necə istifadə edəcəyini öyrənməlidir. Buna görə də Riddle və Wattenberg qrupu bir canlı olaraq görür. Qrup bir canlı orqanizma kimi görür. Qrupun gözləntiləri fərdi davranışlara təsir etdiyi kimi, fərdi davranış da qrupa təsir edir. Müəllim qrup davranışlarının özünəməxsus xüsusiyyətləri və qrup dinamikası haqqında məlumatlı olmalıdır. Qruplar üzvlərinin fərdi davranışlara təsir etmədə özlərinə məxsus bir sıra psixoloji təzyiqlərlə təzyiqlər də qura bilir. Fritz Riddle və William Wattenberg modeli sinifdəki davranışlara təsir edən psixoloji və sosial amillərə diqqət çəkirlər. Bu modelə görə istənməyən davranış sinifdə sürətlə yayıla bilən olub, müəllim bu davranışa müdaxilə etmədən öncə yayılma potensialını nəzərə almalıdır. Əgər davranışın yayılma potensialı zəifdirsə, davranışı diqqətə almamaq olar. Yəni biz sinifdə baş verən hər davranışa da reaksiya verməli deyilik. Yəni buna fiziki və zaman baxımından da mümkünsüzdür. Amma bu dəqiq müəyyənləşdirməlidir ki, bu o davranışdırmı ki, bunu ihmal etmək olar, yoxsa yox. Əgər yayılma potensialı yüksəkdirsə, təcili o prosesə, o hərəkətə müdaxilə edilməlidir. Bu mövzuda təklif edilən bəzi müdaxilə strategiyalarına göz təması qurmaq, başını yelləmək, yanına getmək və yaxud yumurdan istifadə etməklə də buna həl yolu tapmaq olar. Fritz Riddle və Wattenberg modelində belə bir sinifdə rollar müəyyənləşdirilir və onlar rollar aşağıdakı kimi müəyyənləşir ki, hər bir sinifdə Riddle və Wattenberg qeyd edir ki, bu 4 personaj var, yəni 4 şəxs var qrupda və yaxud da ki, qrup şəxslərini bu 4 başlıqda birləşdirə bilərik. Liderlər var, hər qrupda olan və bir çox mövzuda digərlərinin üstün xüsusiyyətlərə sahib olan insanlardır bu liderlər. Qrupun təxəhləri var, qrupun əyləncə qaynağıdır bu insanlar, bu şəxslər. Bəzən qrupa faydası olur, bəzən zərər də verə bilirlər. Xüsusən stresli mühitin normallaşmasında bu rol daşıyıcıları köməklik göstərirlər. Sinifin bir sərt kabadayları var. Burada qrupda söz sahibi olmaq üçün güc və müxtəlif mənfi gücləndiricilərdən o pekişdirici deyir türklər, bunlardan istifadə edirlər. Qrup tərəfindən çox sevilməyən, lakin güclü olduqlarına görə qorxulan və hörmət edilən insanlardır bu sərt qeyd olunan deməli, rol daşıyıcıları. Bir də sinifdə təxribatçı rol aparanlar var. Onlar da öz daxili problemlərini qrupa əks etdirən və olmayan problemlər yaradan insanlardırlar. Əsasən, gərgin mühitdə bu təxribatçı qruplar daha çox önə çıxırlar. Həqiqətən də bir sinif mühitini, bir qrupu təsvir etdikdə bu 4, bəlkə daha fərqli rollar da əlavə etmək olar, amma bu 4 rol çox, sanki çox dəqiq mənə görə işlənmiş bir rollardır. Riddle və Wattenberg tərəfindən qruplar və bu qruplarda olan şagirdlərdən başqa sinifdə müəllimin də sahib olduğu bəzi rollar müəyyənləşdirilib. Model olaraq cəmiyyət nümayəndəsi, hakimlik, yəni bu müəllim üçün biçilən rollardır, məlumat mənbəyi, öyrənmə yardımçısı, mütəxəssislik, səhvlər üzərində çıxarılan, səsləri üzə çıxaran bir dedektiv, nümunə olmaq, xidmət etmək, ego dəstəkləyicisi, qrup liderliyi, valideyn vəkilliyi,
düşmən hədəf kimi də ola bilər müəllim. Dostluq və sevgi obyekti kimi də müəllim qiymətləndirilə bilər. Və sonuncu modelimiz Thomas Gordon modelidir. Bu da müəllim mərkəzli modeldir. Gordon sinifdə intizamın sadəcə mükafat və cəza ilə əldə edilə bilməyəcəyini bildirir. Ki, bundan əvvəl də müəllimlər rəy bölməsində yazmışdı. Onlar ilə bax Gordon modelinin dəstəkləyiciləri də əslində avtoritar intizamı şagird üzərindəki mənfi təsirlərinə diqqət çəkir. Və bu modeldə əvvəlcə problemli davranışın kiminlə əlaqəli olduğunu müəyyənləşdirməyin vacibliyi qeyd olunur. Yəni sinifdə bir problem baş veribsə, ilk öncə müəyyənləşdirmək lazımdır. Bu problem müəllimdənmi qaynaqlanır, yoxsa şagirddənmi? Şagirddən qaynaqlanırsa, bu halda müəllim məsləhətçi olaraq və empatik əlaqə ilə şagirdə problemdə özünün çıxış yolu tapmasına kömək edir. Yox, əgər problem müəllimdən qaynaqlanıbsa, bu halda da müəllim və şagirdlərin birlikdə çıxış yolu tapmalarının vacibliyi vurgulanır. Yenə də görürsünüz, əməkdaşlıq, söhbət etmək, kommunikasiya qurmaq bu model üçün də əhəmiyyətlidir. Bu modelə görə sinif daxili öyrənmə fəaliyyətləri şagirdlərin bir sıra arzu olunmayan davranışları ilə bloklanırsa, bu halda problem daha çox müəllimə aiddir. Gordonun fikrincə, müəllimlər əsasən problemin kökündə onlarla əlaqəli olmasına qarşılıq olaraq şagirdlərə sən dili ilə xitab edərkən onları günahlandırırlar. Gordon müəllimlərə mən dilindən istifadə edərək problem haqqında onun nə hiss etdiyini ifadə edən ismarıcılarla şagirdlərdən nə gözlədiklərini açıq şəkildə ifadə etmənin zəruri olduğunu bildirir. Müəllim mərkəzli modeldə şagirdlərə problem həll etmək bacarığının qazandırılmasını zəruri hesab edən Gordon bu müddətin aşağıdakı mərhələrdən ibarət olduğunu bildirir. Birinci, problemi müəyyənləşdirmək lazımdır. İki, problemin həlli yollarını müəyyənləşdirmək lazımdır. Üç, qəbul edilə bilən həll yolunun nə olduğuna qərar vermək lazımdır. Həll yolu tətbiq olunmalıdır, alınmış yəni qərar nədirsə həll yolu kimi bu tətbiq olmalıdır və sonunda tətbiqin uğurluğu dəyərləndirilməlidir. Effektiv məktəblərdə effektiv sinif idarə etməsinə şagirdlərin sahib olduğu və olmadığı məsləhət görülən davranışlar sıralanır. Bu, səhv etmirəmsə, Türk tədqiqatçısı Mehmet Şişmanın yazısıdır. Aha, bəli. Şagirdlərin öncəki biliklərindən istifadə edirlər, şagirdlər çoxlu suallar ünvanlayırlar. Sualları cavablandırmaq üçün şagirdlərə yetərli zaman verirlər. Yəni, yeni bir məzmunu təklif etdikdən sonra tətbiqlərə yer verirlər. Bir mərhələ mənimsənəndən sonra yenisinə keçməzlər. Dəyərləndirmələr edir və rəylər qəbul edirlər. Qrup işlərində önəm verirlər. Sinifə keçirilən zaman çox hissəsini bunu öyrənməyə sərf edirlər. Şagirdlərin bir-birinin əl işlərini görmələrinə, onların bir-birlərinin işlərlə tanış olmasına şərait yaradırlar. Effektiv məktəblərdə effektiv sinif idarə etməsində şagirdlərin sahib olduğu və ya olmağı məsləhət görən davranışlar da aşağıdakı kimi sıralanıb, sinifdə ailə mühiti yaradılır. Şagirdlərin öyrənməyə aktiv şəkildə qatılacağı tədris mühiti təşkil edilir. Şagirdlərə rəy verərkən digər şagirdlərlə və onların qiymətləri ilə qarşılaşdırmaq yerinə davamlı inkişafda olduqları hissini ötürürlər. Bu, bundan əvvəlki filmdə də var idi. Yarış atı kimi hamı bir yarışa qatılmaqdansa öz inkişafını, özü ilə bağlı, özünə odaqlanma, özünə bir baxış özü ilə bağlı fərqindəliyin ötürülməsi çox önəmlidir. Şagirdlərə rəy verərkən faydalı məlumatlar üzərində dayanar, uğursuzluqları dəyərləndirməzlər. Şagirdlərə dəyər verdiklərini, onların fikirlərinin önəmli olduğunu hiss etdirərlər. Fərdi və mədəni fərqlilikləri anlayarlar və şagirdlərdə fərdi və qrup şəklində iltifat edərlər. Ailələrlə yaxşı münasibət və əməkdaşlıq yaratmağa çalışarlar. Şagirdlər üçün gözəl bir nümunə olarlar, yəni bundan əvvəlki modeldə dediyi kimi şəxsi nümunə olmaq. Yəni, dünyanı dəyişmək üçün birinci özümüzü dəyişmək lazımdır. Dünyanı düzəltmək üçün də birinci özümüzü düzəltmək lazımdır. Özümüzə nizam, özümüzə çəki düzən verməyimiz lazımdır. Bu mesajlar ötülür.